münasibətləri necə tənzimlənməlidir? Bu münasibətlər şagirdin təhsilinə və davranışına necə təsir edir? Valideynin məktəbdən hansı gözləntiləri var? Bəs valideyn bu gözləntilərdən və öhdəliklərdən nə qədər xəbərdardır? Yaxın oturun, sabaha saxlamadan valideyn məktəb münasibətlərinin tənzimlənməsi üzrə təlimatların ictimai müzakirəsinə başlayırıq. Axşamınız xeyir. Son zamanlar təhsil müəssisələrində yaşanan neqativ hallar, bəzi şagirdlərin məktəb daxili nizam-intizam qaydalarını kobud şəkildə pozması Elm və Təhsil Nazirliyini bu sahədə ciddi addımlar atmağa sövq etdi. Təhsil müəssisələrində aparılan monitorinqlər, araşdırma və sorğular məktəblərin idarə olunmasını təkmilləşdirəcək və nizam-intizamı tənzimləyəcək iki çərçivə paketin hazırlanması ilə nəticələndi. Söhbət orta məktəblərdə gələn ildən tətbiq olunması gözlənilən ümumi təhsil müəssisələrində şagird davranış qaydaları və valideyn məktəb münasibətlərinin tənzimlənməsi üzrə təlimatdan gedir. Bir daha vurğulayaq ki, sənədlər hazırlanarkən şagirdlər, müəllimlər, o cümlədən valideynlər arasında keçirilən sorğuların nəticələri nəzərə alınıb. Beynəlxalq və özəl təhsil müəssisələrinin təcrübələri araşdırılıb. Sənədin hazırlanması prosesində təcrübəli məktəb direktorları və müəllimlər, özəl təhsil müəssisələrinin nümayəndələri, yerli və beynəlxalq mütəxəssislər cəlb olunub. Bugün haqqında danışacağımız valideyn məktəb münasibətlərinin tənzimlənməsi üzrə təlimat, ailələr və şagirdlər haqqında məlumatlar, valideyn müraciətləri üzrə prosedurlar, valideynlərin və məktəblərin diqqət etməli olduğu məqamlar da daxil olmaqla 4 hissədən ibarətdir. Bəs valideynlərlə məktəblər arasındakı münasibətləri tənzimləyəcək bu təlimat hansı zərurətdən yarandı? İctimaiyyətin müzakirəsinə verilən bu sənəd təhsildə nələr dəyişəcək? Bu qaydalar məktəb, valideyn və şagirdlər üçün hansı hüquq və vəzifələri müəyyən edir? Bugün sabaha saxlamayaq da valideyn məktəb münasibətlərinin tənzimlənməsi üzrə təlimatdan və onun təhsilimiz üçün əhəmiyyətindən danışacağıq. Sabaha saxlamadan valideyn məktəb münasibətləri necə qurulmalıdır? Bu suala cavab axtarırıq. Daimi tamaşaçılarımız bilir ki, ötən gün Elm və Təhsil Nazirliyinin ictimai müzakirəyə buraxdığı iki çərçivə sənədindən birini, şagirdlərin məktəb daxili nizam-intizam qaydalarını müzakirə etdik və elə dünənki verilişimizdə də bildirdik ki, ikinci sənədlə bağlı, yəni valideyn məktəb münasibətlərini tənzimləyən sənəd barədə növbəti verilişimizdə danışacağıq və bugün o gündür ki, biz valideyn və məktəb münasibətlərindən danışırıq. Mövzu ilə bağlı suallarınızı, fikirlərinizi hər zaman olduğu kimi yenə ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yaza bilərsiniz. Əgər sənədlə tanışsınızsa, nələrdən razı qalmışsınız, nədən narazısınız, bu barədə də bizə bildirə bilərsiniz. Biz isə müzakirəmizə Elm və Təhsil Nazirliyi yanında İctimai Şuranın katibi Rüfət Əsədzadə ilə başlayacaq. Rüfət müəllim, Elm və Təhsil Nazirliyi ictimai müzakirəyə iki sənəd verdi və çox qəribədir ki, birinci sənəd çox səs saldı, çox rezonans doğurdu şagirdlərlə bağlı. Və biz məktəblərdə həmişə şagirdlərlə bağlı rastlaşdığımız neqativ halların müzakirəsində dəfələrlə bu studiyada o qənaətə gəlmişik ki, bütün bunların kökündə o dayanır ki, məktəblə valideynin münasibəti doğru qurulmayıb. Çox qəribədir ki, valideynlə məktəbin münasibətlərini tənzimləyən sənəd barədə o qədər də müzakirə getmir. Sizcə niyə? Gəlin əvvəlcə onu aydınlaşdıraq. İlk öncə şagird davranış qaydaları ilə bağlı olan müzakirə çox aktual oldu. Səbəblərdən biri də odur ki, hər kəs şagird və məktəbi günahlandırır və prosesin həllində də birinci mərkəzdə dayanan şagirdlər oldu. Ona görə də bu daha çox belə deyim, müzakirə olundu. Eyni zamanda da orada şagirdlərə hansısa nizam-intizam tədbirlərinin görülməsi, bunu bəziləri cəza kimi qələmə verdi. Amma o sənəddə cəza sözü belə yoxdur. Və bu da belə deyim, həm müəllimlər tərəfindən, həm də digər cəmiyyət üzvləri tərəfindən şagirdlərin arzu olunmaz davranışlarının qarşısını almaq üçün qoyulan bir nizam-intizam tədbirləri olduğuna görə bu hamını daha maraqlandırdı. Amma valideyn məktəb münasibətləri belə deyək ki, bu daha da ciddi məsələlərdən biridir. Çünki bütün hallarda keyfiyyət münasibətdən başlayır. Bu istəyir müəllim-müəllim münasibəti olsun, istəyir müəllim-şagird və ya müəllim-valideyn münasibətlərindən olsun və hətta şagird-valideyndir. Bəli, eyni zamanda keyfiyyət münasibətdən başlayır. Biz Elm və Təhsil Nazirliyinin İctimai Şuuru olaraq da ötən il belə bir sorğu da keçirdik valideyn məmnuniyyəti ilə bağlı və valideynlərin təhsildə iştirakı ilə bağlı. Orada da 14 minə yaxın valideyn iştirak etmişdi və təəssüflər olsun ki, orada da Bakı
şəhərində yoxsa ölkə üzrə keçirdik? Ölkə üzrə keçirdik və orada da təəssüflər olsun ki, eyni hal baş verdi. Valideynlərlə olan hissədə valideynin iştirakçılığı çox az bir faiz var idi. Hansı ki, daha çox məktəbdə olan prosesə cəlb olunma və məktəbdəki əməkdaşlığın qurulmasında valideynlərin istədiyi nə idi? Tövsiyə vermək, məsləhət vermək. Yəni, belə deyək, heç kim əlin daşın altına qoyub işə başlamaq yox, tövsiyə vermək xarakterlidir. Sizcə bu nə ilə bağlıdır? Bu, təbii ki, iş yükü ilə bağlıdır, bu uşağa qayğılarla bağlıdır, sosial qayğılarla bağlıdır, amma təşəbbüskarlığın birbaşa aşağı olmasıdır. Bəzən cəmiyyətdə belə bir şey var, məktəbə veririk, məktəb bütün tərbiyəsi ilə məşğul olmalıdır, amma məktəbin də bir zaman çərçivədə şagirdlə və ya uşaqla bərabər olduğu zaman var. Ona görə də burada müştərək işləmək lazımdır ki, proses daha faydalı olsun. Məktəbin edə biləcəkləri var, edə bilməyəcəkləri var və bu kommunikasiya pozulanda münasibət pozulur və hər şey qalır müəllim və şagirdin üzərində. Biz isə mövzumuzu Təlimə Dəstək Mərkəzinin direktoru İlkin Həsənovla da davam etdirəcəyik. İlkin bəy, bir qədər əvvəl Rüfət müəllimlə bu məsələyə toxundu ki, məhz müəyyən mənada şagirdlərin məktəb daxili nizam-intizam qaydalarına diqqət ona görə daha çox yönəldi ki, orada qadağalar var idi, müəyyən mənada kimlərsə onu bir cəza üsulu kimi qələmə vermişdi. Lakin mənim diqqətimi çəkən bir məqam oldu. Söhbət gedir valideyn məktəb münasibətlərinin tənzimlənməsi üzrə təlimatda. Orada belə bir ifadə var. Valideynlər, müəllimlər və məktəb direktorları problemləri tərəflərin nüfuzuna xələl gətirmədən müzakirə yolu ilə həll etməli. Bu cümlənin təlimata salınmasının məktəblərdə neqativ hadisələrin ictimai iləşdirilməməsi üçün əlavə olduğunu bildirənlər də var. Razısınız mı bu fikirlə? Məsələ burasındadır ki, ümumiyyətlə biz problemləri müzakirə edəndə nə istəyirik? Bir istəyirik ki, bir neqativləri qabardaq, müzakirə eləyək, danışmağa söz olsun. O zaman istədiyimiz donu qeydirə bilərik. Amma sual bundan ibarətdir. Biz problemi nə qədər həll etmək istəkliyik? Problemin həlli qışqır-bağırla, qarşılıqlı günahlandırma ilə olmur. Problemin həlli üçün mütləq, de ki, şagirdin davranışında problem varsa, valideyn, məktəb rəhbəri, psixoloq, aidiyyatı tərəflər bir stol arxasında oturub, problemin səbəblərini müzakirə edə bilərlər və müzakirənin problemin həlli üçün daha doğru yol olduğuna inanırıq. Məsələ bundan ibarətdir ki, biz məsələn, nəyi müşahidə edirik? Məktəbə gedirik, məktəb direktoru və yaxud da rəhbərliyi valideyni günahlandırır. Valideyn məktəb rəhbərini günahlandırır, digəri şagirdi günahlandırır. Amma qarşılıqlı günahlandırmalar nə qədər problemi həll edir? Bəs bu təlimat necə həll edəcək o məsələ? İşte məsələ burasındadır ki, bu təlimat çərçivə sənədidir. Təsdiq olunandan sonra o çərçivə sənədi qüvvəsinə minəcək və hər bir məktəb daxilində öz ki, lokal vəziyyətinə uyğun olaraq təlimat hazırlayacaq. Davranış qaydaları ilə bağlı, valideynlərlə münasibətlə bağlı və orada artıq cizgilər müəyyən olunacaq ki, biz hansı problemi, hansı yoldan həll edirik. Və təkrar qayıdıram, biz qarşılıqlı günahlandırma ilə müzakirə etmədən problemi həll edə bilərikmi? Xeyr. Deyək ki, məktəb rəhbəri valideyni günahlandırsın, valideyn də məktəb müəllimi günahlandırsın, psixoloqu və s. və s. Müzakirə etmədən problemin həllinə gəlib çata bilmirik. Bu təcrübə bunu göstərir. Ona görə mütləq şəkildə qarşılıqlı müzakirə vacibdir. Sözsüz ki, müzakirə vacibdir, lakin gəlin bir məsələni də etiraf edək ki, son vaxtlar sosial şəbəkələrdə bəzi neqativ hadisələr var ki, məhz telefon vasitəsilə lentə alındıqdan sonra aktuallaşıb. Gəlin bir düşünək, həmin o hadisələr lentə alınmasaydı və bizim burada cümlədə qeyd olunduğu kimi müəyyən mənada həmin o lentə almanı da nüfuza xələl gətirmək kimi qələmə verənlər də var. Bax, o zaman həmin hallarda, aşkarlanmadığı, ictimailəşmədiyi hallarda necə çözüləcək o problemlər? Məsələ burasındadır ki, bu davranış, yəni sosial şəbəkələr vasitəsilə problemin qabarması, bu davranış qaydaları və məktəb-ailə münasibətinin həllini bir növ sürətləndirdi. Amma məsələ burasındadır ki, hər bir məkanda, istər iş yeri olsun, məktəb olsun, bir insanların davranışının normaya salan bir qaydaların olması mütləqdir. Yəni, şagird necə davranmalıdır, valideyn necə davranmalıdır, məktəb rəhbəri necə davranmalıdır. Bunu tənzimləyən bir sənədin olması vacibdir. Sosial şəbəkələr bu prosesi daha da sürətləndirdi və ictimai müzakirəyə bu sənəd çıxarıldı. Nəticə etibarı ilə də ümid edirik ki, ortaya müzakirələrdən sonra daha yaxşı bir məhsul ortaya çıxacaq və effektiv olacaq.
Ümid edirik, ancaq bütün bu müzakirələrin başa çatması, sənədin təsdiqlənməsi və artıq yeni ildən tətbiqinə başlamaq və icra mexanizmi necə olması, əslində məsələnin necə olmasını, nə qədər təsirli olmasını göstərəcək. Amma əvvəlcə gəlin, bütün bu qaydaları öncədən tətbiq edən özəl məktəblərə üz tutaq. Hədəf Liseyinin Nəsimi filialının icraçı direktoru Aytən Hüseynova ilə davam edəcəyik müzakirəmizə. Aytən xanım, bilirik ki, hər iki sənət hazırlanarkən ölkədə fəaliyyət göstərən dünya təcrübəsi ilə yanaşı, həm də ölkədə fəaliyyət göstərən özəl məktəblərin təcrübəsi öyrənilib. Onların da nümayəndələri sənədlərin hazırlanmasında iştirak eləyiblər. Baxın, bu sənədlər, hər iki sənəd sizin kimi özəl məktəblərin fikri alınaraq, təcrübəsi öyrənilərək işlənilib də. Biz ikinci sənədin üzərində dayanırıq. Çünki dünən verilişimizdə birinci sənədi ətraflı müzakirə eləmişik. Valideyn məktəb münasibətlərini tənzimləyən təlimatlar sizin məktəblərdə necə tətbiq olunur və nə qədər effektivdir? Deməli, ilk öncə onu demək istəyərdim ki, həqiqətən bu sənədlərin vacibliyi çox aktual oldu. İstər ictimaiyyətdə, istər elə müəllimlərin rəhbərliyinin, məktəb rəhbərliyinin də sözsüz ki, münasibətində. Özəl məktəblərdə bir qədər şərait və özəl münasibət fərqlidir, onu da bilirik. Çünki istənilən halda özəl məktəblərin imkanları dövlət məktəblərindən daha çoxdur. Hər bir məktəbin, istər özəl, istər belə deyə, dövlət məktəblərinin nizamnaməsi olduğu kimi, özəl məktəblərində mission və vision dedin, missiyası və vizyonu, baxışı yəni var ki, bizim məktəbdə, mən öz məktəbimizdən sözsüz ki, belə deyim, misal göstərəcəm, hədəf liseyi konsept üzərində işləyir. Konseptimizin müəllifi Şəmil Sadiqdir, yetərincə sözünü belə deyək, pedagogikada və təhsildə demiş bir şəxs olaraq və konseptin müəllifi olaraq da o valideyn və məktəb münasibətlərinə çox geniş yer vermişik. Biz valideyn yönümlü, valideyn təkliflərini, iradlarını, onları istənilən halda dinləyən bir məktəbik. Və təqdim olunan sənəddəki qaydalar, göstərilən bütün təlimatlar nələr sizdə tətbiq edilir və siz onun bir effektini görürsünüz? Bəli, baxın, təcrübə üzərindən. Təcrübə üzərindən. Deməli, bu sənədlə mən tanış olarkən çox sevindim ki, bizim 2018-ci ildən fəaliyyətə başladığımız ildən valideyn anketi hər bir şagird haqqında bütün detallı məlumatların belə deyək, yer aldığı bir anket var. Biz bunu sözsüz ki, şagird qəbulunda ilk öncə və keçirdiyimiz valideyn iclaslarında bir-bir valideynlərə təqdim eləmişik. Onlar orada istər ata, ana, nənə, baba, belə deyək, bütün detallı məlumatlar, şəxsi məlumatlar, həmçinin şagirdin, belə deyək, allergiyası, xəstəliyi, bütün detallı məlumatları əks etdirən bu anket bizə həqiqətən çox böyük köməkli olur işimizin quruculuğunda ki, bu həmin sənəddə şagird haqqında anketdə sinif rəhbərinin portfoliyasında yer alır ki, davamlı belə deyə, şagirdlərlə, valideynlərlə təmasda olan sinif rəhbərləri üçün göstəricidir. Valideynlərin münasibəti necə olur? Çünki biraz öncə Rüfət müəllim dedi ki, biz 14 min valideynlə görüşdük, sorğular keçirdik və nəticələri açıqladı. Sizdə valideynlərin bütün bu təlimatlara, şərtlərə, qaydalara reaksiyası necə olur? Əslində bizim, belə deyək, əgər məktəbdən söhbət gedirsə, bizim valideynlər üçün bu bir yenilik deyildi. Çünki, belə deyək, sənəddə yer alan, demək olar ki, bütün işləri biz özəl məktəb olaraq yerinə yetiririk. Valideynlər üçün xüsusi keçirilən valideyndən valideynə və məktəb valideyndən bala bilgəyə, şagirdə belə deyə, layihələrimiz var. Atalar günü, analar günü xüsusi ayrılmış günlərimiz var ki, orada atalar bir gün, analar bir gün müddətində liseyin belə deyək, işində, fəaliyyətində yer alıb, sosial işlərində iştirak edirlər. Onlar nə qədər maraqlıdırlar iştirak etmək? Mən sizə deyim ki, çox maraqlıdırlar. Bəli, elə yenicə olmuş bu atalar günündə filialımızdan 100-120 nəfər valideyn, ata valideyn iştirak etmişdi. Onlar nə iş görürlər? Məsələn, sosiallahələrdə. Deməli, onların arasından seçilən 4 nəfər, elə 4 valideynin özü digər valideynlərə ixtisasları üzrə, müəyyən yanaşmalar üzrə təlimlər verir.
Daha sonra belə deyək, isti mühitin, səmimi mühitin yaranması üçün fırşet, coffee break belə deyək, keçirirlər və daha sonra panellər üzrə, bu layihənin əslində belə deyək, məqsədi odur. Panellər üzrə müəyyən idman oyunları, belə deyək, debatlar təşkil olunur ki, bu məktəb və valideyn münasibətlərinin səmimi, mehriban məcraya gətirilməsidir. Rüfət müəllim, deməli, məktəb hansısa formada valideynin güvənini qazananda, valideyn o məktəblə münasibətlərin qurulmasında, iştirakçılıqda o qədər də soyuqqanlı davranmır. Maraqlı olur demək ki. Mən özüm də beynəlxalq məktəbdə işlədiyim üçün özəl məktəblərlə dövlət məktəblərində fərq biraz və müqayisə olunur. Amma bu müqayisəni aparmaq düzgün deyil. Çünki özəl məktəblərdə valideynlər maraqlıdırlar ki, o məktəbləri seçib övladını ora qoysunlar və müəyyən qədər bunun qarşılığında pul ödəyirlər və heç də aşağı bir qiymət deyil. Və bu valideynlər övladlarının talihi ilə daha yaxından maraqlanırlar. Amma dövlət məktəblərində də bu var. Lakin bu belə deyil, lokal olaraq dəyişir. Elə məktəblər var ki, dövlət məktəbləri siyasında özəl məktəblərdən qat-qat yaxşıdır. Elələri də var ki, biz onları müqayisə edə bilmərik. Özəl məktəb təcrübəsində müəllimənin də dediyi kimi, özəl mühit olduğuna görə, orada insanlar özünü komfortda hiss edirlər. Komfort olduğuna görə də ora gəlmək daha rahat olur. Və orada müəyyən siyasət sənədləri, polisləri var ki, bu öncədən hazırlanır. Bizim dövlət məktəblərində də bunun üzərində işlənilir, amma tətbiqində problemlər yaranır. Məsələn, mən özüm işlədiyim məktəbdə, özəl məktəbdə, Bakı Oxford məktəbində belədir ki, valideynlər səhər-səhər kofe fasiləsinə yığışırlar. Və orada məktəbin hansısa bir istiqamətində inkişafına müzakirə aparırlar. Sadəcə uşaq inkişafı ilə bağlıdır. Və ya o sənəddə də qeyd olunduğu kimi, təlimatda da qeyd olunduğu kimi öncədən görüşün alınması. Məsələn, bizdə valideyn istədiyi vaxt sinifə daxil ola bilmir. O, aşağı birinci mərtəbədə görüş otağı var. Öncədən müəllimin cədvəlində boş yer müəyyənləşdirir və gəlir ora. Təbii ki, bunlar hamısı siyasət sənədlərlə həll olunduğuna görə və bunun tətbiqi izlənilir. Və bu təlimatlarda ona gətirib çıxarır ki, ehtiyac yarandı. Dövlət məktəblərində də bu təcrübə tətbiq oluna bilər. Və tətbiq olunsa daha yaxşı olar. Çünki özəl və dövləti bu qədər fərqləndirmək olmazdı. Hər ikisi dövlətin daxilində olan bir təcrübədir və bu təcrübənin birləşdirilməsi daha yaxşı olar. Əminik ki, 2023-cü ildən artıq dövlət məktəblərində də bu qaydalar tətbiq olunacaqdır. Təhsil İnstitutunun əməkdaşı Könül Əhmədova studiyamızın qonağıdır. Könül xanım, görürüz, qonaqlarımızın səsləndirdiyi fikirlərdə bir müqayisə var. Və əlbəttə ki, bu təlimatların da müəyyən mənada məğzində duran məsələ odur ki, bugün dövlət məktəblərində həmin o qeyd olunan nüansların özəl məktəblər səviyyəsinə çatması və yaxud da ki, onu üstələməsi nüansları var. Mən istəyirəm sizin də münasibətinizi öyrənək. Valideyn məktəb münasibətlərinin tənzimləməsi üzrə təlimat nələri sağlamlaşdıracaq və ondan gözləntilərimiz nədir? Demək, mən düşünürəm ki, şagirdlər üçün olan qaydalar daha çox işləyəcək, nəinki valideynlərlə olan əməkdaşlığa yönəlmiş. Çünki dövlət məktəbində işləmiş bir müəllim kimi deyirəm bunu. Yəni, kütləvi götürmək məsələni, məsələn, özəl məktəblərindəki vəziyyət tamamilə başqadır, dövlət məktəblərində vəziyyət tamamilə başqadır. Rüfət müəllimin dediyi məqamlar. O zaman niyə özəl məktəblərin təcrübəsi öyrənilir, işlənilir? Olmaz mı ki, necə biz daima deyirik ki, milli təhsil modelimizi yaratmalıyıq, artıq 25 ildir bunu deyirik və ola bilməzmi ki, dövlət məktəbləri də valideynlərlə münasibətin qurulmasında? Çünki Rüfət müəllim deyir ki, bu valideynlər yüksək məbləğdə vəsait ödəyirlər məktəbə. Təbii ki, övladı üçün çox maraqlıdır. Əgər bir valideynin o məbləği ödəmək imkanı yoxdursa, o demək deyil ki, övladının gələcəyi üçün heç də maraqlı deyil. Sadəcə o məbləğ ödəmək imkanı yoxdur. Bəlkə daha çox narahatdır, daha çox maraqlanır. Ancaq onlara uyğun bir qaydalar, təlimatlar tərtib etmək daha uyğun olmaz mı sizcə? Mümkündür, amma bundan ötürü məktəbin rəhbərliyindən yaxşı, belə deyək ki, həm cəhd, həm təşəbbüs, həm də ki, yaradıcılıq gözlənilir. Bir də ki, yəni dövlət məktəbində işləmiş bir şəxs kimi deyirəm, reallığa baxacağam. Yəni biraz belə romantik danışmayacağam. Məktəb direktoru deyək ki, şagirdlərə marağı nə qədərsə, məktəb müəllimlərinin də marağı adətən o qədər olur. Məni narahat edən bir məqam var ki, hazırda müəllimlər düzdə əməkdaşlığa meyil eləsinlər, vətəndaşlar valideynlərdən deyək ki, dəstək görməyə olan belə deyək tələb qoymaları doğrudur, amma ki buna hədəflənmələri məni biraz narahat edir.
Hansı valideyni müəllimi dindirirsənsə, birbaşa deyir ki, valideyn şagirdə dəstək göstərmir, məktəbə dəstək göstərmir. Amma mən düşünürəm ki, dövlət məktəblərindən söhbət gedir. Yaxşı olar ki, müəllim özü prosesə nəzarəti öz əlinə alsın. Hər cür ailədən ora uşaq gəlir. Özəl məktəblərdən fərqli olaraq. Müəllim məktəbə gedəndə bilir ki, hansı məktəbə gedir. Sosial durumuna görə hansı valideynlərlə işləyəcək və mən deyək ki, ən belə deyək, sosial durumu çətin olan bir qəsəbədə dərs demişəm. O prosesləri izləmişəm ki, burada valideynlərdən dəstək ummaq sadəcə işi geriyə ata bilər. Bütün işi məktəb rəhbərliyi və yaxud müəllim öz üzərinə götürməyə borçludur bu halda. Sizin dediğiniz gibi mesele təkcə hər hansı bir maliyyə dayağı olan dəstəkdən gelmir. Müəyyən mənada məhz təhsilin, mənəvi, eyni zamanda digər dəstəklərdən də söhbət gedir. Biz isə mövzunun müzakirəsini qısa aradan sonra davam edəcək. Sabah saxlamadan valideyn məktəb münasibətləri necə qurulacaq sualına cavab axtarırıq. Müzakirəmizə bir qədər əvvəl təhsil institutunun əməkdaşı Könül Əhmədova qoşulmuşdu və Könül xanıma davam edəcək. Könül xanım, bir qədər əvvəl qeyd olunduğu kimi heç də hər şey valideynin maraqlanması, valideynin məktəbə sıx münasibəti müəyyən mənada maliyyəyə dayanmır. Müəyyən mənada mənəvi və övladının daim diqqətdə saxlayan nüanslar da var. Bu məsələləri necə təlimatlarda əksini tapıbmı sizcə? Əksini tapıb, yəni təlimatlar, hər iki təlimat demək olar ki, qənaətbəxş hazırlanıb. Hər ikisini çox diqqətlə oxudum, bəyəndim. Hətta cəmiyyətin buna belə əks səda doğurması da biraz məni təəccübləndirdi. Çünki bunların əslində onların hamısı məktəbdə həyata keçirilən demək tədbirlər idi. Birinci əslində var idi. Bəli, amma var idi. Yəni yenilik deyil. Yəni yenilik deyil heç biri. Sadəcə biraz ifadə baxımından qeyri-verbal münasibət falan yaxud uzaqlaşdırma, amma bunlar məlum idi ki, hətta zərər görən şagirdi də sinifdən uzaqlaşdırma halı olurdu ki, o anda məsələn mən məktəbdə dərs etdiyim müddətdə hətta deyək ki, paralel sinifin şagirdini çətin vəziyyətdən çıxartmaq üçün bir dərs onu başqa bir boş otaqda oturub ondan bir saat söhbət eləmişəm. Bu uzaqlaşdırmadı. Çünki o anda o stresli idi, dərsə davam eləyə bilmirdi. Yəni aydın məsələlərdə çox adi anlayışlardı ki, niyə əks səda doğurdu? Bu da məni təəccübləndirdi açığı. Yenilik yox idi mi sizcə? Yenilik var, orada yaxşı yeniliklər də var, deyək ki, ciddi tədbirlərə qədər. Amma əslində o ciddi tədbirlər deyək ki, kartlarla işarələmə falan, bunlar bəli portfolio hazırlanma, ora daxil edilmə. Bunlar yenilik də həm də maraqlıdır, həm də biraz da belə deyim, ciddidir. Əgər biz bunu şagirdlərə, övladlarımıza düzgün çatdırsaq, məncə çox böyük təsiri olar. Qorxulu tərəfi odur ki, ictimaiyyət bax, biraz belə deyək ki, buna laqeyd yanaşmaq, yaxud da ki, ciddi belə tənqidlər eləməklə öz övladının etimadını azaldır. Məni narahat edən nüans bu oldu. Məhz elə o kartların rənginə qədər ki, yaxşı, bunu futbol komandası, futbolda yəqin ki, yaxşı bilərsiniz. Bəli. Amma mənim məsələn, orada məsələn, birinci təlimatdan danışacağım. Tənqid, belə deyək, cəzadan çox rəğbətləndirmə hissəsi maraqlandırdı ki, düşünürəm ki, hətta o rəğbətləndirməni təlimatın önünə çəksək daha yaxşı olar. Müəllimlər də öncə təlimatla yaxud məktəb rəhbərliyi birinci köklənərlər rəğbətləndirmə qaydalarına bunu tətbiq eləməyə çalışarlar. Yəni məsələyə daha pozitiv başlasınlar. Belə düşünürəm ki, bəli, bu yaxşı olardı. Niyə biz ancaq cəzadan danışmalıyıq? Birinci onu önə gətirməliyik. Düşünürəm ki, cəlb etmədən danışmalıyıq birinci. Olmazsa, mümkün olmazsa o zaman cəza tədbirləri düşünülür. Və ümumiyyətlə qaydalar elə işləməlidir ki, o qədər aşağı mərhələdən başlayaraq yuxarı qalxmalıdır ki, cəza mərhələsinə çatmadan problem yerində həll olunmalıdır. Valideynlərlə mənəvi cəhətdən deyək ki, baxaq, dəstək baxımından da mən çox ümidli deyiləm ki, bu baxımdan da bütün valideynlər məktəbə dəstək göstərəcək, uşaq övladının arxasında o baxımdan belə deyək ki, maraqlanacaq. Çünki heç belə məktəbə cəlb olunmayan, əməkdaşlığa
cəlb edilməsi mümkün olmayan valideynlər var. Bəs o zaman ona görə mən deyirəm ki, müəllim valideyndən dəstəyi çox gücü özündə tapmalıdır. Mütləq deyilmi ki, bütün valideynlər cəlb olunsun? Yəni, belə bir şərt varmı ki, mütləq şəkildə bütün valideynlər həmin o dediyiniz kimi məktəblə əlbirliyə və yaxud da ki, əməkdaşlığa cəlb olunmalıdır? Bu şərt deyilmi? Şərt deyil, amma biz ən çox kimdən, belə deyək ki, kimdən gileylənirik? Uşağı məktəbdə, övladı məktəbdə intizamsızlıq yaradan valideynlərdən, düzdür mü? Elə tapa bilmədiyimiz valideynlər də onlardı. Məsələ bundadır. Bəs o zaman valideyn mi həll eləyəcək məktəbin problemini, yoxsa məktəb kollektivi mi həll eləyəcək? O zaman bu təlimatlar demək olar ki, problemin həllində zəif qalacaq, deyə bilərik də. Deyə bilmərəm. Onu heç əgər əvvəllər də tapmağa çətinlik çəkdiyiniz valideynlər yenə gəlməyəcəklər, yenə bu təlimatlarla uyğun davranmayacaqlarsa, o zaman heç bir problem də həllini tapmayacaq demək ki, yox. Yəni, yanaşma da dəyişməlidir də. Zamanla marifləndirmə, cəmiyyəti çox marifləndirməklə bəlkə nail olmaq olar. Amma yaxın müddətdə düşünürəm ki, sürətlə biz yaxşı, pozitiv bir belə deyək, tendensiya əldə edəcəyi, müşahidə eləyəcəyi, ona çox ümidim yoxdur. Ümid edirəm, biz bunun üçün çalışacaq. Buyurun, Rüfət müəllim. Biz ictimai şura olaraq sorğu keçirdəndə də orada bir sual qoymuşduq ki, məktəb valideyni hansı qismdə məktəbə dəvət eləyir? Burada çox maraqlı bir fark vardır. Böyük əksəriyyət sadəcə qeyd etmişdi ki, uşağım haqqında şikayətləri bildirmək üçün dəvət eləyirlər. Əgər bu proses belə davam etsə, təbii ki, o valideyn bir-iki görüşdən sonra narahat olacaq ki, davamlı olaraq onu bir növ danlamağa çağırırlar. Bu zaman bu tətbiq yubanacaq və ya effektiv olmayacaq. Amma təbii ki, məktəbin yanaşması dəyişsə, sadəcə Könül xanım dediyim, rəğbətləndirmədən başlayıb, valideynlə hansısa sosial fəaliyyətlərin aparılmasından başlayıb, sonra ona proses ərzində uşağı haqqında rəyi bildirsə, onda davamlı əməkdaşlıq daha möhkəm ola bilər. Olar bir məqam var. Demək, yaxşı deyir Rüfət müəllim, bu yaxınlarda Ucar məktəbinin direktor əvəz edən bir xanımla söhbət edirdim. O, yaxşı bir belə deyək ki, münasibət bildirdi, çox xoşuma gəldi. Dedi, mən sinifdə hamının gözü önündə valideynə övladını mənfi tərəflərini deməyin tərəfdarı deyiləm və bunu etmirəm. Onu pərt eləmək, mən onunla şəxsən ünsiyyət qururam və bütün iradlarımı o şəkildə çatdırıram. Təlimatda bunlar öz əksini tapıb mı sizcə? Tapıb, bəli. Yəni, tamamilə tətbiq olunacaq da bir valideyn cəzası çağırıb, hər kəsin yanında birinin nöqsanını demək, həm valideyni incitmək, həm şagirdi olacaq mı? Biz elə başa düşməyədə təlimat var və sabah hər şey həll olunacaq. Məsələ burasındadır ki, məktəblər təlimatla necə işləyəcəklər? Bu sənədin müzakirəsi, məktəb, valideyn məsələlərinin aydınlaşdırılması şagird davranışından daha vacibdir. Niyə? Məktəbdə şagird davranışlarını biz araşdıranda görürük ki, orada o şagirdin davranışının kökündə ailə faktoru var. Və biz dolayısıyla davranış problemini yaradan şərtləri aradan qaldırmasaq, o davranış problemini qorxu ilə, təhdidlə, hər hansı bir addımlarla həll edə bilmərik. Bu prosesin kökünə getmək lazımdır. Kökü də ancaq və ancaq məktəb valideyn əməkdaşlığındadır. Bu əməkdaşlığın incəliyi, pedagoji məsələlər o ayrı bir məsələ. Deyək ki, Rüfət müəllim dedi ki, pozitivdən başlamaq, valideyn iclasları, konfidensiallıq və s. Bu olmalıdır. Bu artıq məktəbin öz öhdəliyindədir və biz təlimatda hər şeyi gözləyək ki, təlimatda hər bir ayrıntısı ilə olsun, bu doğru bir şey deyil. O çərçivə sənədidir, o cizgiləri müəyyən eləyir və məktəb, artıq bu bizim məktəblərdə belə bir qayda, bəzi məktəblərdə şəxsi deyək ki, direktorun təşəbbüsü və s. İclaslar konfidensial keçirilir. Deyək ki, valideynlə müəllim birə-bir söhbət eləyir və orada negativ də öz aralarındadır, pozitiv də və s. və s. Əsas məsələ, biz valideyni məktəb həyatına necə cəlb eləyə bilərik? Burada yalnız müəllimin üzərinə biz bunu ata bilmərik. Burada məktəb kompleks çalışmalıdır. Məktəb rəhbəri də, direktor mavini də, psixoloq da, müəllim də, sinif rəhbəri də, hər kəs. Və bir bu sənəd, bir növ polisi dedik və ya, o siyasəti müəyyən edir ki, biz ümumiyyətlə valideynlə ünsiyyətimizi necə tənzimləyirik? O detallar artıq məktəbin daxili məsələsi. Amma o qarşı tərəfə biz həmişə belə eləmişik, deyək ki, valideyni ofsaytda saxlamışıq ki,
bizim işimizə qarışmasın, biz məktəbdə bir təhər idarə edək. Amma bu doğru yanaşma deyil. Çünki uşaq həyatının, gününün yarıdan çoxluğunu evdə keçirdir. Baxın, deyirsiniz ki, belə yanaşmışıq. İndi bu təlimatlar da deyirsiniz ki, hər şey deyilsə, hər məktəb yenə öz istədiyi kimi davranacaqsa, dediyiniz halları aradan qaldırmaq mümkün olacaqmı? O təlimatda göstərilən çərçivədə öz bildiyi kimi, özünə uyğun olaraq. Deyək ki, məsələn, biz bir Yasamal məktəbinə, Səbal məktəbi və Sabunçu məktəbindən eyni gözləntini qoya bilmərik. Çünki lokal olaraq ehtiyaclar fərqlidir, məktəbin düzəldilməli olan məsələləri fərqlidir. Mühit və biz buna, bəli, individual yanaşmalıyıq da, məktəblərə ayrı-ayrı yanaşmalıyıq. Bəli, şərtlər fərqli qaydalar diktə eləyir. Yəni, bu təlimat o çərçivəni müəyyən eləyir. O çərçivə daxilində artıq məktəb rəhbərliyi məktəbinə uyğun davranış qaydaları, valideynlə münasibət, anket və s. məsələlər də artıq sonraki məsələ. İlkin müəllim, məhz valideynlərin necə cəlb olunması və onlarla münasibət məqamına toxundu. Elə bu yerdə istəyirdim valideyn Fatma Murtuzəliyev ilə müzakirəmizi davam etdirir. Fatma xanım, bugünə dək məhz məktəblə əlaqələriniz, münasibətləriniz necə qurulur? Əvvəlcə bundan başlayaq. Məktəblə əlaqələrimiz yaxşıdır, öz adıma deyirəm. Amma yeni qaydaların tərtib olunmasına da münasibətim yaxşıdır. Amma bir reallıq var ki, son zamanlar sosial şəbəkələrdən hamı görür. Bəzi məktəblər, bəzi şagirdlərlə bağlı işdə yaxşı şeylər eşitmirik. Çünki məktəbdə pomidor yumurta bişirirlər, nə bilim, şagirdlər bir-birini döyürlər və məharətmiş kimi videoya çəkirlər və bu sosial şəbəkələrdə paylaşılır. Bütün bunların qarşısını almaq üçün məncə yeni qaydaların tətbiq olunması və icra olunması yaxşı olardı. Amma hansı ki, o yaşıl, narıncı və sarı kartlar var. Onlardan bəziləri müəllimlərə də aid olsun istəyərdim. Çünki biraz əvvəl xanım da dedi ki, həvəsləndirmək məqsədi ilə. Çünki bəzi müəllimlər uşaqları özgüvənsiz eləyir. Məsələn, mən özümdə müşahidə eləmişəm. Uşaq oturur, 6-cı sinif şagirdidir və yaxud da ki, ibtidai sinif şagirdidir. Oturur, məsələn, bir fənni zəif bilir, riyaziyyatı. Və müəllim başlayır ki, ona təlqin eləyir, sən universitetə daxil ola bilməyəcəksən. Artıq bu, onda özgüvənsizlik yaradır. Məncə, həmin kartlar onlara da daxil olsa, onlara da şamil olsa daha yaxşı olar. Ne düşünürsünüz barədə? Bu suala münasibət, Gözü xan. Valideyn haqlıdır. Valideyn haqlıdır. Düşünürəm ki, müəllimlər üçün də qaydalar olsa, belə prosedural qaydalar yaxşı olar. Dünən eyni fikri studiyamızda səsləndirdik və Elm və Təhsil Nazirliyinin nümayəndəsi Orxan müəllim bildirdi ki, valideynlərin davranış qaydaları üçün müvafiq sənədlər var və onların davranış qaydalarını, rəftarlarını tənzimləyən sənədlər var, ehtiyac yoxdur. Müəllimlərin var, amma etik davranış qaydaları var, amma valideyn haqlıdır ki, bəli, çox hallar pozulur, pozuntu çox olur. Şəxsi müşahidəmdən deyir, uşağa qarşı zorakılıq tətbiq eləmişdi. Yəni, əl hərəkəti. Yəni, bu insanı, uşağı, məsəl üçün, 11 yaşı var. Həmən uşaq başqalarının yanında sınır, başqalarının yanında özgüvəni aşağılanır. Bütün bunları nəzərə almaq lazımdır məncə. Fatma, övladlarınız neçə sinifdə oxuyur? Övladım 6-cı sinifdə oxuyur. Bu baxımdan yəqin ki, onların ixtisas artırma təlimlərinə cəlb olması da vacibdir. Yaxşı bir ideya verdiniz. Mən düşünürəm ki, məhz şagirdlərlə münasibətin qurulması, düzdür, sinfin idarə edilməsi filan, bunlar eyni, deyək ki, məsələdir. Amma konkret olaraq məhz bunun üzərində məncə müəllim sözünün üzr istəyirəm, haqqını verən müəllimlər də var, valideynlərim də müəllimdir, onların əffinə sığınaraq deyirəm, təbii ki, amma digər variantlardan istifadə edənlər də var. Müəllimlə rahat şəkildə istədiyiniz vaxt əlaqə saxlaya bilirsinizmi? Bəli, əlaqə saxlayıram. Amma təlimatlar sonuncu əlaqə saxlamağım bu xoşa gəlməz hadisə ilə bağlı olmuşdu. Ona görə həmin kartların adını çəkdim. Yeni qaydalardan sonra bilirsiniz də, istisna hallar olmadığı halda siz hər saatda müəllimə zəng eləyə bilməyəcəksiniz. Bəli. Biz ötən gün bu barədə danışırdıq studiyamızda. Bəs müəllimə necə? Hər dəqiqə zəng eləyə bilərmi valideynə? Qaydalar nə deyir? Bəzən onlar da axşam zəng eləyirlər və müəllimin hətta bir Facebook statusu xoşlarına gəlmədiyi halda zəng eləyirlər axşamlar valideynə. Mən bunu etik qəbul eləmirəm, ümumiyyətlə, nə valideyn tərəfdən, nə müəllim tərəfdən. Bəli, hətta gecənin yarısı zəng eləyən valideyn də olur. Hətta, məsələn, ta ki, mütəxəssis kimi gecənin yarısı mənə zəng eləyən müəllim də olur.
Bu biraz doğrudan da təəccüb doğuran vəziyyətdir. Saat, yəni, bu necə tənzimləməlidir? Onun üçün hansı sənədlər lazımdır? Yoxsa var mı, əməl edilir? Bəli, məncə də ona sənədlə tənzimləmək çox qeyri-mümkün şey. Əslində, bizim məktəbdə də bu tətbiq olunur. Sadəcə ünsiyyət vasitəsi olaraq e-mail istifadə olunur. Və e-mailə valideyn istəyir gecə saat 2-də yazsın, istəyir səhər 9-da yazsın. Sənin vaxtın olanda ona baxırsan və uyğun olanda. Və bizim məktəbdə WhatsApp qruplaşmalarının, müəllimlə valideyn arasında WhatsApp danışıqlarının aparılması qadağandır. Yəni, mən bir fən müəllimi olaraq heç bir valideynlə bugünə qədər 6 il ərzində bir dəfə WhatsApp mesajlaşmasında iştirak eləməmişəm. Valideynin sözü olanda e-mail yazır və o e-mailə cavab verir. Amma sizə yazıblar mı bəs? Bəli, yazırlar. Valideynlər yazır ki, uşağımın davamiyyəti, inkişafı ilə bağlı mənə məlumat göndərin. Siz də məlumatı e-mail vasitəsilə göndərirsiniz. Mən də məlumatı e-mail vasitəsilə göndərirəm. Amma digər gəldik o narahat etmək məsələlərinə. Burada insani faktorlar da var. Bəzən olur ki, uşaq hansısa xəstə olur, gecə təcil olaraq o təlimatda da qeyd olur ki, təlimatda nəzərə alınıb. Nəzərə alınıb. Amma hansısa bir valideyn və ya müəllim gecə saat 11-də 12-də tələb olaraq sənə cavab verməlisən zəngi, bu etik deyil sadəcə olaraq. Tək müəllim şagird yox, ümumiyyətlə o saatda zəng eləmək kimsə narahat eləmək doğru deyil. Məsələn, sabah saat 9-da hər hansı bir tədbir keçilir, ona görə uşaqlar gəlməlidir. Adətən belə səs mesajlarının da biz rast gəlirdi ki, siniflərin həmin o WhatsApp qruplarına qaydalar səs mesajlarına artıq biraz daha diqqətlə yanaşır. Gəlin biz digər qonağımızla fikrini öyrənək, sonra yenə WhatsApp qruplarına qaydayacağıq. Təhsil məsələləri üzrə ekspert Elvin Bədirova tutacağıq. Elvin müəllim, biz daima danışırıq ki, nə qədər ki bu üç bucaq məktəb, şagird, valideyn üç bucağın sağlam münasibətini qura bilməmişik, bir çox neqativ hallarına rastlaşacağıq. Sizcə yeni təqdim olunan, müzakirəyə təqdim olunan təlimat o münasibəti nə qədər sağlam qura biləcək? Yəni, sağlam münasibət düşünürəm ki, səmimi münasibətdən keçir. Yəni, biz məktəb daxilində nə qədər səmimi mühit yarada biləriksə, mobil, funksional mühit yarada biləriksə, düşünürəm ki, tərtib olunan sənədin mahiyyətinin nə olmasından asılı olmayaraq, həmin sənədlər böyük əksəriyyət effektiv olar. Amma biz məktəb daxilində sağlam mühiti yarada bilməyəcək isə, o üç bucaq onsuz da adekvat yanaşma göstərə bilməyəcək və həmin münasibətlər tənzimləmək üçün tərtib olunan istənilən sənəd kağız parçasından sözlər də adı cümlələrdən fərqli olmayacaq. Əgər biz indiyə qədər hər hansı bir sözlərlə məsələlər həll eləmiş olsaydık, bizim düşünürəm ki, əvvəlki təhsil qanunu da, yeni planlaşdırılan təhsil qanunu da kifayət qədər ciddi məsələlər özündə əhatə edən məsələləri var. Amma biz bilirik ki, bu sözlərin həll olunan məsələ deyil. Məktəblərdə düşünürəm ki, bu cür məsələləri həll eləmək üçün struktur islahatları aparmadan və ciddi məktəb daxili reformlara getmədən, yəni məsələlərin həllini aparmaq olmaz. Məsələ odur ki, məktəblərdə konkret ştat vəzifələri bir administrativ heyət var, bir neçə laborant var maksimum, katibə var, ən yaxşı halda bir psixoloq var və bir də müəllimlər var. Yəni, məktəblərdə dövlət məktəblərinə söhbət gedir təbii ki, bundan daha fərqli ştatlar yoxdur və təbii ki... Nə olmalıdır əlavə, nə yansı ştatlar bilirsiniz, olmalıdır? Biz təxminən bir 10 il bundan öncə 2013-cü ildə, məsələn, nümunə olaraq deyirəm, ixtisas olaraq bir ixtisas əlavə elədik. Nazirlər Kabinetinin qərarı ilə və 3-cü ixtisas qrupu üzrə qəbul imtahanına cəlb olunmuş şagirdlər təhsildə sosial-psixoloji xidmət ixtisasına daxil oldular. Amma çox böyük ümidlə gözlədik ki, bunlar məktəblərə uyğunlaşdırılacaq və məktəblərə cəlb olunacaq. Onlar nəinki məktəblərə cəlb oluna bilmədi, heç bir təhsil müəssisəsinə cəlb oluna bilmədilər və onlar boş-boş havada qalmış məzunlara çevrildilər öz şəxsi gücləri hesabına. Hər hansı bir dövlət qurumunda, özəl qurumda və iş tapa bilərdisə məcburiyyətdən. Yəni, səbəb o idi ki, ştat yox idi, yoxsa? Mexanizm yox idi. Yəni, ştat qalsın bir kənara. Birinci o, ixtisas yaradıldı, amma o ixtisas təhsil müəssisələri ilə işlək olmalı idi. Amma olmadı. Yəni, söhbət bundan getmir. Söhbət ondan gedir ki, elə məktəblərimiz var ki, 500 nəfərlik şagird potensialı var kontingent olaraq. Elə məktəblərimiz var ki, 3000 üzərindədir. 4000-ə qədərdir. Məktəblər var ki, ən yaxşı halda sinif sayı olan 20 civarıdır. Hmm. Məktəblər var ki, 60-a qədər sayı olan siniflər var. Təbii ki, bu məktəblərə vahid yanaşma, vahid konsepsiya tətbiq eləmək olarmı? Heç bir halda olmaz. Götürək bizim həmin məktəblərdə az sayılı şagird və müəllim sayı olan məktəblərdə bir psixoloq var.
az qala 5000-ə yaxın sayı var məktəbin, yenə bir psixoloq var. Hələ baxmaq lazım o psixoloqun özünün keyfiyyətləri hansı səviyyədədir və nə qədər yararlıdır. Məktəblərdə biz direktorların təbii ki, son həqiqətən Təhsil Nazirliyinin və Nazirlər Kabinetinin ümumi məktəblərə yanaşması, ümumi differensial yanaşmanın tətbiq olunması, əmək haqqı məsələsi bu çox yaxşı idi. Düşünürəm ki, bundan sonra məktəb rəhbərliyi daha fərqli mövqe göstərə bilər. Amma istənilən halda biz məktəblərdə istəyiriksə ki, valideyn məktəb münasibətləri, şagird məktəb münasibətləri yaxşı olsun. Birincisi məktəblərimizi öz əsl məqsədinə istiqamətləndirməliyik. Bizim məktəblərimiz təhsili də, təlimi də, tərbiyəni də eyni anda ciddi səviyyədə verməyi bacaran bir işlək mexanizmə sahib olan müəssisə olmalıdır. Amma bu təlimatın təhsil... o dediyinin əlinizə əl vermirmi? Təbii ki, əl verir. Yəni, mən sözümə belə başladım da, əgər həqiqətən də sənədlərlə və sözlərlə məsələr həllini tapacaqsa, bu zamana qədər həllini tapmalı idi. İndi bundan sonra nəzarət mexanizmi necə olacaq? Bunu biz bilmirik, yəqin yaxın gələcək nəzarət mexanizmində müzakirə edərik. İki sənəd var əlimizdə hazırda. Birinci sənəd düşünürəm ki, bir cəza tədbiri və rəğbətləndirmə tədbiri nəzərə tutub. Amma ikinci sənəddə belə bir məsələ onsuz da yoxdur. Bunun heç mexanizmini yaratmaq imkanı da yoxdur. Yəni biz şagirdlə, yəni belə deyək də, şagird ilə və məktəb ilə maraqlanmayan valideynə qarşı hansı tədbiri görə bilərik biz? Görə bilmərik. Yəni ciddi addımlar atmaq imkanımız onsuz da yoxdur. Amma məktəbdə davamiyyəti problemi olan, dərsə yanaşması problemi olan, öz şagird və müəllimlərinə qarşı münasibətdə aqressiv olan şagirdlərə qarşı bəli. Tənbih tədbirləri də var, yaxşıları rəğbətləndirmə, mükafatlanma tədbiri var. Ona görə düşünürəm ki, ikinci tərəf biraz daha pasiv qalacaq. Birinci tərəf isə biraz obyektivlik sual altına qala bilər. Yəni, şagird ilə müəllim və ya valideyn ilə rəhbərlik arasında əgər bir konflikt varsa, ola bilər ki, verilmiş təlimatdan məktəb rəhbərliyi və hər hansı bir sinif rəhbəri və ya müəllim subyektiv yanaşaraq, yanlış qərarlar çıxara bilər. İndi biz bu yanlışı aradan qaldırmaq üçün hansı addımlar atmalıyıq? Bunlar təbii ki, öz əksini tapmır. Gəlin, elə səslədiyiniz fikirlərə İlkin müəllimin münasibətini. Razı siz mi, İlkin müəllim? Məsələ burasındadır ki, ümumiyyətlə, təhsil sisteminin ayrı-ayrı hissələrini formalaşdıranda insan amili həmişə önə çıxır. Və məsələ burasındadır ki, biz bu təlimatı söz mü olacaq, kağız üzərində mi qalacaq? Bunu məktəb rəhbərliyi nə qədər israrla yerinə yetirməyə çalışacaq, ondan asılıdır. Yəni, deyək ki, nazirliyin işi təlimatı hazırlamaqdır, hazırlanıb. Məktəblərin işi o təlimatı reallaşdırmaqdır. Hə, o prosesdə hansısa bir problem ola bilər, sənəddə hansısa bir çatışmazlıq ola bilər, sonra yenilənər, düzələr və s. Amma burada yük düşür, məktəbin rəhbəri var, məktəbdə şagirdlər təhsil alır və bunu idarə eləmək lazımdır. Davranışı idarə eləmək lazımdır. Və bunun bir adi düsturu yoxdur da, bunu edək, hər şey düzələcək. Burada müəllimin çox yaxşı uşaqları cəlb eləyib dərs keçməsi də rol oynayır. Sinifi nə qədər səriştəli idarə eləyir, o da rol oynayır. Müəllimin şəxsi keyfiyyətləri, insani keyfiyyətləri nə qədərdir, o rol oynayır. Müəllim nə qədər ümumiyyətlə peşəkardır, o rol oynayır. Direktorun müəllimlə ünsiyyəti necədir, öz heyəti ilə, o rol oynayır. Valideynin o biz düşünsək ki, bir il sonra hər şey düzələcək, biz bir növ çox uzaqlaşmışıq. Valideynlə məktəb ünsiyyətində çox böyük boşluqlar var. Və bunu düzəltmək üçün məktəb heyətinin davamlı şəkildə o pozitivə köklənən ünsiyyətini davamlı etməsi lazımdır. Və o prosesdə israrlı olması lazım ki, yox, mən bir valideyn izlasına çağırdım, tədbirə çağırdım, valideyn gəlmədi. Mən çağırdım, o gəlmədi. Bir dəfə çağıracaqsınız, iki dəfə çağıracaqsınız, üç dəfə çağıracaqsınız. Ta ki, gəlmədi, o tədbirdən yaxşı şəkilləri ona göndərəcəksiniz. Amma o münasibəti qurmağa çalışacaq. Burada insan faktorudur. Münasibət kəsilməyəcək. Daha kəsilməyəcək. Bərpasına çalışılacaq. Mütləq. Yəni, mümkün qədər valideyni təhsilə cəlb eləmək, məktəbə cəlb eləməyə davam eləyəcək məlum. Mütləq. Bu açar nöqtədir. Bu açar nöqtədir. Biz əgər israrlı olmasaq, təsəvvür edin, bir uşaq dişini fırçalayır, bir gün fırçalayıb, üç gün fırçalamasını. Biz davamlı şəkildə onun üstündə qalanda, tədqiqatlar da göstərir, təxminən 3 həftə sonra artıq vərdişə çevrilir. O heç cürə cəlb eləyə bilmədiyiniz valideyni bir dəfə yaxşı tədbirə cəlb eləsəz, ki, nümunələr var,
o valideyn ikinci dəfə israrla çağırmağa ehtiyac qalmayacaq. Özü gələcək ki, mən orada övladımla bağlı yaxşı bir nüans görəcəm. Onunla bir yerdə fəaliyyət eləyəcəm. Məktəb rəhbəri mənə xoş münasibət göstərəcək. Fət müəllimin biraz öncə qeyd elədiyi məsələ. Bəli, bəli. Yəni biz ancaq iradları dinləməyə, danlanmaq üçün məktəbə gəlmək istəmirik. Pozitivlər üçün də çağırırlar. Mütləq, mütləq. Bəli. Sizin dediyiniz məsələlərinə tamamilə razıyam. Yəni harfiyən razıyam ki, bu məsələlərdə subyektiv amillər oynayır. Biz necə eləməliyik ki, onlar qaydaya düşsün. Amma gəlin etiraf edək ki, bəzi məsələləri biz dedik ki, bu məktəb rəhbərliyi necə yanaşmasından asılı olacaq? Təbii ki, yəni administrativ tərəf gəlib məktəbdə icra prosesini aparmayacaq ki. Amma bəlli bir nəzarət mexanizmi olmalıdır ki, biz ən azından təftiş eləmək imkanımız olsun ki, hansı məktəblərdə vəziyyət nə dərəcədir və yaxud da onun inkişaf dinamikası hansı oxlar üzrə gedir ki, biz bilək məktəb rəhbərliyinin fəaliyyəti nədən ibarətdir. Amma həqiqətən də məktəblərimizdə yetərlidirmi mövcud strukturda ştat sayı ki, biz məktəblərdə bu təlimatla ilə gələn məsələləri yerinə getirək. Çox üzr istəyirəm, bir də başqa bir məsələ olub, mən bayaqdan dinləyirəm hər məsələni. Özəl məktəb və dövlət məktəb müqayisəsi, mən hər zaman özəl və dövlət məktəblərinin müqayisəsinin əleyhinəyəm. Bu iki məfhum ümumiyyətlə qarşı-qarşıya nəinki qoyulmamalıdır, yanaşı belə qoyulmamalıdır. Ən yaxşı halda biz bu iki nümunənin müəyyən mənədə əməkdaşlığına nail ola bilərik. Mən Evrika Liseyində başqa bir özəl məktəbdə departament rəhbəriyəm və orada müəyyən struktur islahatlarının icraslarından biriyəm. Bizim əlimizdə olan imkanlar çox-çox fərqli imkanlardır. Dövlət məktəblərin əlində olan imkanlar çox-çox məhdud imkanlardır. Biz o məhdud imkanlarla ciddi imkanlara sahib olan özəl sektoru nəticəsinin eyni olmasını mövcud Azərbaycan reallığında düşünə bilmərik. Məsələn, dünyada ciddi təhsil sistemi olan və ciddi nailiyyətli olan ölkələr var ki, orada ümumiyyətlə özəl məktəb anlayışı yoxdur. Yəni, təhsil o qədər yüksək inkişaf eləmiş göstərdiyinə Finlandiyada deyək. Amma adamlar bunu 5 il eləməyiblər. Adamlar bunu 10 illiklər ərzində eləyiblər. Bizim ölkəmizdə təhsillə bağlı hər zaman çox yaxşı konsepsiyalar irəli sürülüb. Məncə problem nədir? Problem o irəli sürülən fikirlərin davamlılığının təmin edilməməsidir. İlk uğursuz cəhddə biz onu daha yaxşılaşdırmaq əvəzinə ləğv edib, ortaya yeni, tamamilə başqa modellər atmağımızdır. Daha fərqli model, daha fərqli insanlarla işləyə bilər. Eyni insanlarla çünki alınmayacaq. Amma biz nə edə bilərik? Əlimizdə olsa bizim yaxşı olan tərəflərimiz var. Mən çox əleyhinəyəm ki, hansı fikrin? Bizim məktəblərimizdə müəllim problemi dəhşətli dərəcədir. Bəli, bizim məktəblərimizdə müəllim problemi var. Biz əvvəlki proqramımızda da bunu müzakirə etmişdik. Ciddi müəllim problemi var, amma bu ciddi müəllim problemi olanların sayı fantastik dərəcədə çox deyil. Biz o yaxşı müəllimlərlə daha yaxşı iş görmə imkanına sahibik. Amma studiyamızda bu fikir səslənmədi. Siz yəqin ki, bundan əvvəl... Yəni bəli, bundan əvvəlki bizim proqramımızda biz bir dəfə bu məsələni müzakirə etmişdik. Və indi əgər istəyirik ki, həqiqətən bu təlimatlar maksimum səviyyədə effektiv nəticə versin. Biz məktəblərimizdən yaxşı nəticələr alsın, çünki bizim məqsədimiz gələcəyimizi inşa eləməkdir. Biz məktəblərimizdə ən yaxşı şagirdləri yetişdiririk. Ən pis şagirdləri də təəssüf ki, orada yetişdiririk. Yəni, bizim əldə elədiyimiz informasiyanın da böyük bir hissəsini bizim məktəb həyatımız. Bizim tərbiyəmizin də böyük bir hissəsini bizim məktəb həyatımız əldə edir. Ona görə biz maksimum çalışmalıyıq ölkə olaraq, fərd olaraq, ümumi müəyyən qruplar olaraq ki, orada keyfiyyət yüksəlməsinə nail ola bilək. Bunu da hansı halda eləyə bilərik? Sözün həqiqi mənasında yuxarıdan aşağıya doğru hər kəs bir sistem ətrafında maksimum səylə çalışarsa, əgər o istiqamətlərin hər hansı birində məqsəd dəyişərsə, fəaliyyət tərəfi aşağı düşərsə, təbii ki, mexanizm işlək olmaz. Könül xanım, çox diqqətlə qulaq asırsınız və xüsusi üzərində dayandı Elvin müəllim ki, davamlılıq olmadıqca növbəti, deyək ki, maniyəni aradan qaldırmaq üçün qaydaların təkmilləşdirilməsi deyil, onu kənara qoyub yeni qaydaların tətbiq olunması, yenidən yazılması kimi cəhdlər həmişə bu işlərin effekt verməsini yubadır da deyə bilərik ki və dəfələrlə də onun şahidi olmuşuq. Sizin fikrinizi öyrənmək istəyirik. Məncə problem qaydalarda deyil. Tətbiqindədir? Bəli, tətbiqindədir və necə tətbiq olunacaq? Bəs necə tətbiq eləyəcəyik? Bu sənədin özünün tanıdılmasında belə bir fikir vurğulandı ki, bu sənəd çərçivə sənədidir və hər bir məktəb direktoru bunun əsasında məktəbin qaydalarını müəyyənləşdirəcək. Əslində o demir ki, özündən yeni qaydalar icad edib onu tətbiq eləyəcək. Bütün qaydalar orada verilib. Amma onun hansını
hara asmaq lazımdır, o şagirdə necə təqdim eləmək lazımdır. Bu seçim artıq məktəbin üzərindədir. Mən düşünürəm ki, yəqin ki, bu belə də, belə deyək, hər kəsin ixtiyarına buraxılmayacaq. Hər halda yəqin bununla bağlı maarifləndirici addımlar olacaq ki, direktorlar bu qaydaları necə tətbiq eləsinlər. O mexanizm necə olacaq ümumiyyətlə? Çərçivə sənədini izah eləyən yəqin ki, hansısa belə deyək, seminarlar mı, video çaxlar mı, nələrsə qeyd olunub ki, ola bilər ki, hər bir valideyn mütləq şəkildə bu təlimatla məlumatlandırılacaq. Hansı formada? Məktəbə mi çağırılacaqlar, yoxsa necə? Uşaqla göndərilə bilər, məktəbə çağırıla bilər. Onu artıq sadəcə PDF formatında mı göndərə bilərlər və salam? Yəni bunun bir xüsusi bir izahı olacaq. Bizim burada istədiyimiz nədir məktəbdən? Məktəb hər ay bir dəfə məktəbin rəhbəri, bir dəfə psixoloq, bir dəfə direktor müavini, bir dəfə sinif rəhbəri. Biz necə ki uşaqlarla hər gün dərsdəyiksə, valideynlərlə də ən az ayda bir dəfə maarifləndirici söhbət eləmək lazımdır. Çünki müəllim nə qədər sinifdə bəzən yaxşı dərs keçsə, humanist davransa, hər şey qaydasını eləsə, o uşaq gedir evdə valideynin məlumatsızlığından, valideynin bir növ səriştəli olmamasından dolayı uşaq travma alır və onu məktəb islah eləyə bilmir. Dolayısıyla biz indi nəyə başa düşməliyik? Biz valideynləri maarifləndirməsək, onlarla da işləməsək, heç nə işləyəsi deyil. Bununla, bunu da məktəb eləyə bilər. Yəni, bir deyək ki, Bakı Şəhər Təhsil İdarəsi, Bakıda 320 məktəb var və neçə 100 min valideyn var. Biz onlarla necə işləyə bilərik? Buna hər bir məktəb öz valideynlərini, ibtidaiyini bir gün, deyək ki, yeni etmələrin valideynlərindən bir gün və s. Bunu davamlı etməsi lazımdır ki, məktəbdə öz işi asanlaşsın. Məktəbə bunu konkret olaraq kim eləyəcəkdir? Muavin mi, sinif rəhbəri mi, psixoloq mu? Ən yaxşı sinif rəhbəri ilə. Bu belə ola bilər də. Deyək ki, bunu indi biz növbəti dəfələrdə düşünəcəyik və bununla bağlı bir təlimat hazırlayacağıq. Deyək ki, psixoloq bəlli bir mövzuları müəyyənləşdirir maarifləndirmək üçün. Və deyək ki, yeniyetmələrlə evdə necə davranmaq lazımdır ki, o yeniyetmə gəlib məktəbdə evdən aldığı o negativi məktəbdə digər uşağa ötürməsin, yaxud da müəllimə ötürməsin. Bununla bağlı mövzunu müəyyən edir. Psixoloq sinif rəhbərinə nə deyə bilər, sinif rəhbəri də valideynlərə deyə bilər. Hə, burada başqa bir alternativ arqument ola bilər ki, sinif rəhbəri gərək qalsın dərsdən sonra və s. və s. Amma bir şey başa düşməyimiz lazımdır. Biz məktəbdə şagird davranışının normal olmasını istəyiriksə, əgər valideynlə işləmək məcburiyyətindəyik. Çünki elə bilin ki, stolun bir ayağı yoxdur. Yəni, həmən məsələdir. Yəni, valideyni kənarda qoymaqla biz məktəbdə nümunəvi davranış, bu çox çətin məsələdir. Ona görə mütləq valideyn stolun bir tərəfində oturmalıdır və başa düşməlidir ki, burada olan müəllim də, direktor da, direktor mavi də mənim övladıma görə buradadır. Tərəflər məsuliyyətini və öhdəliyini dərk eləməlidirlər. Dərk eləməli, ancaq deyirsiniz ki, biz hələ onun metodunu düşünəcəyik, yazacaq, hazırlayacaq. Bu aylıq olaraq, deyək ki, məsələn, biz təlimat göndərəcək ki, tövsiyə olaraq, məktəblər hər ay bu mövzularda, hə, ora əlavə mövzularda, özləri əlavə eləyə bilərlər, bu mövzularda maarifləndirici işlər görsünlər. Bununla bağlı təlimat gedəcək. Amma burada məktəb rəhbəri də müstəqildir, psixoloq da hansısa bir məktəbin ehtiyacına görə hansısa bir mövzu əlavə eləyə bilər, onu maarifləndirər valideynlər o mövzuda. Yəni, burada sərbəst, əsas olan məsələ nədir? Biz valideynləri maarifləndirək. Çünki valideyn olmaq üçün diplom tələb olunmur. Yəni, hər kəs valideyn ola bilir və nəzərə alsaq ki, valideynlərin düşüncəsi, yanaşması, savadlılığı və s. fərqli səviyyədədir. Ona görə biz ağ-qaradan seçmədən hər kəsi maarifləndirmək üçün seminarlar eləməliyik, təlimlər eləməliyik, fəaliyyətlər eləməliyik. Rüfət müəllim, bu məsələ istəyərdim aydınlıq gətirək. Bəzən müəllimlər gileylənirlər ki, bizim üçün öhdəliklər çox qoyulur, tədbirlər keçirməliyik, bu tədbirlərin şəkillərini yaymalıyıq sosial şəbəkə hesabımızda və s. Yəni, bu tələblər o qədər çoxdur ki, biz artıq o tələbləri ödəmək üçün keyfiyyət ikinci plana keçir. İndi öhdəlik qoyulsa ki, hər dəfə müəllimə, sinif rəhbərinə, psixologa və s. Siz bu seminarları keçirməlisiniz valideynlərlə, bu görüşlər olmalıdır, bu təlimlər olmalıdır. Bütün bunlar da hesabat xarakterli addımlara çevrilib, effektliyi aşağı salmayacaq ki, zamanla sizcə? Bu çox vacib məsələdir. Ümumiyyətlə, müəllimlərin iş saatlarını və vəzifə öhdəliklərini bütünlüklə müəllimlər tam tanış olmalılar. Biz bunu dəfələrlə müzakirə etmişik. Məsələn, müəllimlərin zehni və əmək fəaliyyətində məşğul olduqlarına görə onların həftəlik iş saatı 36 saat
civarındadır. Və bir müəllim əgər məktəbdə olması lazımdırsa, 5 günlük iş rejimi ilə desə, saat 3-ə qədər məktəbdə olması lazımdır. Reallıq budur ki, 8-də başlayan dərs 3-ə qədər müəllim olmur. Müəllimlərimizin burada vaxtları var. Yəni, bunu nə qədər çox qabardırlar ki, vaxtımız yoxdur. Hüquqi olaraq məktəbdə olma vaxtları var. Yəni, 5 saatlıq və ya 6 günlük olsa saat 2-yə qədər. Bu digər məsələ, əslində burada fərdi olaraq prosesdən gedir. Yəni, əmək məsuliyyətini götürüb onu davam etdirməkdir. Bir şagirdin davranışı ilə məşğul olmaq, məsələn, mən bugündən iş saatim bitir, amma mən yemək fasiləsində şagirdlərə əlavə vaxt ayırıramsa, bu mənim öz inisiyativimdən fərdi olaraq etdiyim bir şeydir. Və burada müəllimlərə əlavə yüklənmə olmur sadəcə. Prosesi daha təkmilləşdirmək üçün bunu etmək lazımdır. Bəzən olur ki, fəlakətin sonra nəticəsini aradan qaldırmaqdansa, fəlakətin baş verməməsi üçün atılan addım daha önəmlidir. Biz indi hansı mərhələdəyik o zaman? Biz indi təlimatlarla fəlakətin baş verməməsi üçün atılan addımlardan danışıq. Təlimatda gözəl bir cümlə var ki, həftədə bir gün məktəb rəhbərliyi danışıqlar aparması üçün gün ayırması lazımdır ki, xırda məsələlər böyüyüb daha da dərinləşməsin. Bu edildiyi müddətdə ilkin müəllim də bunu vurğuladı ki, münasibətlər, kommunikasiya davamlı baş verir. İkinci məsələ sinif rəhbərləri ilə bağlı oldu. Ha, burada amma çox böyük boşluq var ki, biz təhsil aldığımız müddətdə sinif rəhbəri necə olmalıdır, sinif rəhbəri hansı kompetensiya sahibi, universitetdə pedagogikada bunlar öyrədilmir. Şəxsən mən bununla bağlı təhsil aldığım müddətdə görməmişəm. Ha, bunu sonra təkmilləşdirmə ilə edirik və burada təbii ki, hər şeydə sinif rəhbərin üstünə yükləmək düzgün deyil. Çünki mən iki dənə fərqli məktəbdə o görmüşəm təcrübə ki, sinif rəhbərləri, onların 6 saat dərsi var, 18 saat, 24 saat onlar uşaqla vaxt keçirmək üçün belə deyək, zaman ayırırlar. Orada daha effektiv kommunikasiya baş verir. Nəinki bir müəllim həm 24 saat dərs deyir və bütün bu müddət ərzində də siniflə məşğul olmalıdır. Təbii ki, onun vaxt olmayacaq. Real olaraq 24 valideynlə 10 dəqiqə danışsa, kifayət qədər günü dolur və dərs hazırlaması, dərsi keçmək. Ona görə də burada yanaşma dəyişməlidir ki, sinif rəhbəri olanda dərs saati azaldılmalı və bu prosesin kommunikasiyanın qurulmasında onlara dəstək verilməsi lazımdır. Bəs dərs saatinin azalması eyni zamanda müəllim çünki maliyyə etkisinə gətirib çıxarır. Burada o yanaşma olmalıdır, o da ki, yəqin ki, nə vaxtsa ola bilər. Və başqa bir məsələ də var, yeni təlimatlar. Son illərdə təhsilin baş bəlasına çevrilən WhatsApp qruplarının münasibəti necə tənzimləyir? Bu barədə qısaradan sonra danışacağıq. Valideyn məktəb münasibətləri necə qurulmalıdır sualını vermişik və hazırda müzakirəmizi tamaşaçıları mesajlarla davam etdiririk. Tamaşaçımız yazır ki, xahiş edirəm bizim problemimizi səsləndirəsiniz. Şəkir rayonu Çayqara qoyunlu tam orta məktəbində şagirdlər, 3-4 nəfər şagird bir stulda oturur. Normal tədris mümkünsüzdür. Kamal Əhmədov yazır. Bu barədə Elm və Təhsil Nazirliyinə belə məlumat vermişik, ancaq heç bir nəticəsi yoxdur. Rəhman Əlikli isə yazır ki, mənim fikrimcə uğurlu nəticə üçün məktəb, şagird, valideyn üç bucağı möhkəm olmalıdır. Məktəb direktoru valideynlər üçün əl çatan olmamalıdır. Bütün məhdudiyyətlər bir çox məktəblərdə adı olub özü olmayan valideyn komitəsi heç olası 7-ci sinifdən yuxarı şagirdlərlə birgə müzakirə edilib razılaşdırılmış olmalıdır. Hər bir valideynin iştirakı ilə qəbul edilmiş qaydaları öz övladlarına aşılayacaq deyə bildirir tamaşaçımız. Növbəti mesajda isə qeyd olunur ki, Xətai rayonu 25 saylı orta məktəbin şagird valideyni Cəlal 5C sinifində 38 şagird var. Bu şagirdlərin təhsil almasına mane olur. Hər şagirdə bir dəqiqə düşmür. Təhsil Nazirliyə əlavə sinif açıb uşaqları bölmür. Burada müəllimlər əlavə dərs saatları üçün ödəniləcək məvaciblə bağlı olduğunu bildirirlər. Bu uşaqların təhsil alma hüququ
hüququnun pozulması deyilmi? Xahiş edirəm, bu sualı səsləndirəsiniz. Mən elə gəlir ki, valideyn sözünün əsl mənasında valideyn olmalıdır. Tək məktəbdə yox, həm də gələcək işlərdə valideyn övladına dəstək olmalıdır. Fərqi yoxdur, özəl məktəbdir, yoxsa dövlət məktəbi, Kamran Mirzə yazır. Növbəti mesaj isə Ağcabədidən gəlir. Ağcabədi rayon Nəcəf Qulubəli kəndindən yazıram. Atam 45 il direktor işləyib, sovet təhsili keçib. Mən də şagird olmuşam. Bütün kənd sakinlərinin 80% onun şagirdi olub. Onu kim görürdüsə ayağa durur, indi də belədir. Çünki şagird müəllim arasında pərdəni həmişə saxlamışıq. Atam olduğu üçün demirəm. Onu görəndə hər kəs özünü şagird kimi aparır. İndi təqaüddədir. Yenə şagirdlər onu görəndə hörmətlə yanaşır. Valideyn qərəzli yox, sırf övladının inkişafını izləmək üçün məktəbə gələrsə, nə gözəl. Əgər müəllim qərəzli davranarsa, əlbəttə valideynin də mövqeyi qərəzli olacaq. Məktəb rəhbərliyi valideyn məktəb münasibətlərinin mənfi yaxud müsbət formada formalaşmasında mühüm rol oynayır, Rəhman yazır. Gözəl mövzuya toxunmusunuz, ancaq sinif rəhbərlərinin bu qədər işləri ilə bərabər aylıq əmək haqqısı 33 az indi. Artım olacaqmı deyə tamaşaçımız soruşur. Mən Quba rayon Hacı Qabul kənd tam orta məktəbində Azərbaycan dil və ədəbiyyatı müəllimiyəm. Hal-hazırda bizim məktəbdə 2 dil ədəbiyyat müəllimi var, amma məktəbin direktoru Azərbaycan dili və ədəbiyyat dərslərini 5-ci və 11-ci sinif rus dil və ədəbiyyatı müəlliminə tədris hissə müdirinə verib. Bu nə dərəcədə düzgündür və bu özbaşınalıq deyilmi? Xahiş edirəm, səsləndirin. Baxın, məktəblərdəki mənzərə tamaşaçıların suallarında, fikirlərində əslində tam əks olunur. Səsləndirdiyim mesajlarla bağlı bir fikriniz, əlavəniz var mı? Buyurun. Orada yani fikirlər elə ki, bəziləri bizə aiddir, bəziləri aid olanlardan başlayın. Aid olanlar, yani biz də razıyıq ki, valideyn məktəbə necə münasibət göstərəcəksə, yani bu onun övladında və onun təlim nailiyyətlərində öz əksini tapacaq. Amma burada yenə bizim yanaşmamız məktəbin müəyyən bir öhdəliyi götürməsidir. Çünki məktəb düzəltməsə, valideyn öz-özünə yəni bəzi məsələlərə necə yanaşmalıdır, bundan məlumatlı deyil. Ona görə bizim gözləntimiz odur ki, bu çərçivədən, bu təlimatdan, çərçivə sənədindən yol alaraq məktəblər bu işi doğru tənzimləsinlər. Hə, bu prosesdə məktəblərə biz köməyimizi eləyəcəyik. Bu ayrı məsələ. Amma məktəb öhdəliyi götürməlidir ki, mən valideynlə münasibəti tənzimləyən bir müəssisəyə çevriləcəm. İki müəllim, baxın, qeyd edirsiniz ki, məktəb bu öhdəliyi üzərinə götürməlidir və demək olar ki, təlimatlarla tanış olan, ümumiyyətlə məktəblə bağlı olan hər bir şəxsin də sizinlə həmfikirdir. Lakin bir qədər əvvəl Elvin müəllimdə toxunduğu bir nüans var idi ki, məhz ştatlarla bağlı, hətta o qeyd elədi şagirdlərin sayına görə psixoloq sayının azalması. Bu müəyyən mənada haqqında danışdığımız həmin o məktəblə valideyn münasibətlərinin qurulmasına mani olmayacaqmı? Yəni yeni ştatlar artırılmalıdır, psixoloqların sayı artırılmalıdır. Bu hazırda fəaliyyət göstərən bir psixoloqun üzərinə əlavə yük qoymayacaq mı? Baxın, son Nazirlər Kabinetinin qərarına görə hər 1000 nəfərə bir psixoloq düşür. Əgər bir məktəbdə 4000 şagird varsa, orada 4 psixoloq olmalıdır. Hə, var, yoxdur, səriştəli tapa bilmişik, bilməmişik. Səriştəli psixoloq sayı məhdudiyyəti var, sıxıntılar var. Bunu bilinir. Yəni, hər ildə, elə bu yaxınlarda da Bakı Şəhər Təhsil İdarəsi də elan verdi vakansiyalarla bağlı. Amma o səriştəli psixoloqun tapılmasında ciddi problemlər var. Yaxları olduq ucan aşağıdır. Ciddi psixoloqlar niyə məktəblərə getsin ki? Hə, orada ciddi psixoloqlar bazar münasibəti şəraitində çox rahatlıqla pul qazana bilirlər. Getməsi üçün nə lazımdır? Əmək haqqı yüksək olmalı. Əmək haqqı yüksək olmalı. O da ona görə də bu problem yaşanır. Bir də şagird sayı ilə bağlı münasibət oldu ki, şagird sayının çox olmağı bu iki faktordan ibarət olur. Bir, rus bölməsində bu daha çox müşahidə olunur ki, müəllim çatışmazlığı var. MİQ imtahanlarında da rus bölməsi üzrə müəllim sayı azdır. Ona görə də hər il bu problem yaşanır ki, rus bölməsində şagirdlərin yerləşdirilməsi və sinifdə şagirdlərin çox olması. İkinci məsələ də Azərbaycan bölməsində də bu problemlər var, amma bu problemlər adətən şəhər ətrafında daha çox olur. Məsələn, bu Abşeronda daha çoxdur. Bunun da səbəblərindən biri odur ki, kirayə yaşayan sakinlərin sayı o bölgələrdə daha çox olduğu üçün və bunlar rəsmi olaraq qeydiyyatda olmadıqları üçün, amma hal-hazırda orada yaşadıqları üçün orada şagird sayı sıxlığı çox olur. Belə deyək də, dövlət hesablamasında o şagirdin maliyyə xərcləri, tutalım, biləsvardadırsa, biləsvarlar göndərildiyi halda, biləsvarda bir sinifdə 11 uşaq olur, xırdalanda bir sinifdə 45 uşaq.
Gəlin bir məsələyə də aydınlıq gətirək. Valideynlər, bizi izləyən valideynlər bilsinlər. Bundan sonra yeni təlimatlar qüvvəyə mindikdən sonra valideyn müraciətləri üçün prosedurlar necədir? Valideyn öz fikrini deyək ki, əvvəllər bir bəzən olurdu, hətta bununla bağlı çox tez-tez sosial şəbəkələrdə də yazılır. 3 dəqiqəlik, 5 dəqiqəlik, 7 dəqiqəlik səs yazıları yayılır WhatsApp qruplarında. Baxın, bu necə olacaq? Bu ünsiyyət WhatsApp qruplarından daha ciddi platformalara köçəcək mi? Necə olacaq? Burada müraciətlərin tipləri çeşidlənib. Yəni, öyrətmə, öyrənmə ilə bağlı müraciətlər ola bilir. Sonra öyrənməyə aid olmayan məsələlər, uşaq səhhəti ilə bağlı, bəli, 4 hissəyə bölünür. Amma ilk müraciət sinif rəhbərinə olur. Yəni, birbaşa mənim sözüm var, gedim direktora deyim. Direktor bir nəfərdir. Təsəvvür edin, məktəbdə 2000 şagird varsa, bir direktor, onun onsuz da işləri çoxdur. Və hər bir valideynə vaxt ayırması onun yəni, qeyri-mümkündür. Ona görə bunun bəlli bir prosedur belədir. Sinif rəhbərinə müraciət edir və öz aralarında həll eləməyə çalışırlar. Həll edilə bilinmirsə, o zaman direktor müavininə, ən sonda direktora gedir. Mərhələli şəkildə. Mərhələli şəkildə, bəli. Yəni, bu formada prosedur belə düşünülür. İndi yenə hələ... Bir də orada bir qeyd var ki, yazılı olması. Bəli, siz mail WhatsApp yazılmalıdır, səsləri ilə bağlı dedi. Yazılı olmalıdır müraciət. Yazılı olmağı növbəti müraciətdə izlənilməsini daha effektiv və daha asan olması üçündür. Orada, məsələn, sinif rəhbərinə müraciət olanda 3 gün müddətində cavablanır, 3 iş günü müddətindəcə, direktor müavini 5 və ya direktora müraciət olunanda isə 10 iş günü müddətində və ya uzadıla bilər araşdırma ilə bağlı. Bu da sübutların toplanılmasını asanlaşdırmaq üçündür ki, prosesin harada qırıldığını başa düşülsün. Amma bir şey var da, münasibətlər valideyn və məktəb tərəfindən müəllimin verdiyi rəydən və valideynin evdə soruşduğu rəydən çox şey asılıdır. Biz hər şeyi valideynə əlimizi uzadırıqsa, valideynə çatmaq üçünsə, bizim bir yolumuz var, ən yaxın şagird. Şagird vasitəsilə bunu etməyimiz daha yaxşı olur. Burada da çox üzr istəyirəm, bir əlavə edeyim sözünüzə. Bütün sivil ölkələrdə aktiv fəaliyyət göstərən həmkarlar ittifaqları var. Bizim də məktəb daxilində müəllimlər üçün həmkarlar ittifaqı var təbii ki. Amma valideynlərlə bağlı belə bir fəaliyyət sahəsi yoxdur. Onsuz da müəllimlər üçün passivdir, amma valideynlər üçün demək olar ki, heç bir şey yoxdur. Biz onun əvəzləyici var idi məktəblərdə komitə rəhbərləri. Amma təəssüf ki, komitə rəhbərləri də maksimum sinif rəhbəri və məktəb rəhbəri ilə əlaqə saxlayırdı. Siniflərin özlərinin komitə rəhbərlərində heç bir koordinasiya məsələsi yoxdur. Düşünürəm ki, məsələn, bir dənə məktəbdə 40-a qədər sinif varsa, bu aktiv, fəal təhsilə müdaxilə edə bilən 40 dənə də valideyn deməkdir. Və mütəmadi bu valideynləri təyin edib, valideynlərin müstəqil görüşlərini təyin eləmək olar. Həmin valideyn görüşlərin, əgər bir pilot layihə kimi düşün, məktəblərdə aktiv müdaxilə imkanını gətirib çıxarmaq olar ki, məncə o, məktəbdə yarana biləcək istənilən məsələdə balans rolunu oynaya bilər. Həm onlar digər valideynlərin mövqeyini rahatlıqla müdafiə edə bilər. Məktəb rəhbərliyi həmin valideynlərdən irəli gələrək digər valideynləri tədrisə yanaşmaya, məsələlərə müdaxiləyə, bəlkə də öz övladına daha yaxşı qayğı göstərə bilər sonuçta digər valideynlər. Nəsə bir mexanizm düşünmək olar. Elvin müəllim, məhz daha götürsək ki, valideyn müəllim asosiasiyası sizin o dediyiniz funksiyanı yerinə yetirə bilmir? Yetirə bilmədi də. Biz bunu zamanda gördük ki, o müstəqil yarandı, cəhd elədi, amma çox pasiv qaldı və sonra da ötən illəri biz onun acı fəsadların gördüyü ki, müxtəlif məsələlərə müdaxiləsi, yəni pul, para və s. Biz də studiyamızda bu halları müzakirə eləmişdik. Müzakirə eləmişdik, onlar özünü doğrultmadı. Amma bununla bağlı... Valideynlər soruşa bilərdik. Buyurun, davam edin. Bununla bağlı bu il yeni bir yanaşma tətbiq olunmağa başladı. MAİB, Məktəb Ailə İcma Birliyi olaraq ki, burada effektiv olaraq proses daha yaxşı olsun. Bakı Şəhər Təhsil İdarəsi bu işdə daha öndə getdi və bir neçə məktəbdə pilot olaraq başlanmasını planlaşdırmışlar oktyabr ayı ərzində və orada 9 nəfərlən ibarət bir heyətin seçilməsi qoyulmuşdu ki, onların 4-5 nisbəti olsun, 5 sayda daha çoxluqda icma tərəfi təşkil etsin. Bu icmaya daxil idi valideynlər, şagirdlər və digər icmanın ziyalı seçilən adamları ki, qərar vermədə onların sayı, sözü daha çox olsun və bununla bağlı da 3 ölkənin araşdırılması olmuşdu. Böyük bir təqdimatı oldu. Açıqdır sənədlər. Tətbiq olunsa çox yaxşı olar ki, o başlansın. Sınav müddəti dediniz ki, bu aydan, oktyabrdan tətbiq olunacaq. Olunmalı idi. Amma müəyyən səbəblərdən... Yox, olunacaq, tətbiq olunacaq. Sadəcə nə qədər bişmiş şəkildə, yəni müzakirədən keçib tətbiq olunsa o qədər yaxşı. Ondan bağlı biz həm təhsil institutu, həm təhsil inkişaf fondu qarşılıqlı müzakirələrimiz olub. Yeni bir formatda məktəb, ailə, ictimai birliyi
formatında və hətta yeni bu nizam-nizam qaydaları, davranış qaydalarını da artıq birləşdirməyi düşünürük ki, məhz eyni məktəblərdə olsun ki, biz görək nəticə necə. Yəni, bir çox variantlar düşünürük, amma bu bir şey başa düşməyimiz lazım ki, zaman alan məsələdir. Biz bir müddət sonra biləcək ki, nəyin necə dəyişməsi lazımdır. Belə yəni. Bir də orada böyük problemlər o oldu ki, daha çox fokuslanırlar məktəbdə ianələr, amma o konsepsiya, o sənədin, o layihənin məqsədi ondan ibarətdir ki, əməkdaşlıq qurursun və əməkdaşlıq sadəcə iclaslardan ibarət olmamaqla şagirdlərin sosial fəaliyyətinin, valideynlərin sosial fəaliyyətinin bir ideya bankı verilsin ki, nələr oluna bilər. Eyni zamanda şəffaflıq gözləyir. Şəffaflıq ilə valideyn münasibəti də öyrənə bilərik. Bəli, gəlin biz valideynlərlə bu barədə öyrənək ki, bugünə qədər olan o münasibətlər, siz artıq 6 ildir ki, məktəbə gedib gəlirsiniz də, hansı mərhələdə idi? Bayaq vətəndaş mesaj göndərmişdi, onunla dərdimiz bizim eynidir. Gözəl fikirlər səsləndirilir, amma icra olunsa, icra olunması üçün də məncə siniflərdə sıxlığı azaltmaq lazımdır. 40-45 uşağı bir sinifə daxil eləyib. Yəni, hansı keyfiyyətdən, hansı təhsildən... O zaman 40-45 uşağın valideyni ilə qurulan valideyn komitəsindən danışaq. Orada çətinlik nədə yaranır valideynlər arasında? Valideynlər arasında, özləri arasında intriq olur. Nə qədər valideyn çoxdur, nə qədər uşaq çoxdur, problemlər də çox olur. Bizə həmişə deyirlər ki, müəllim örnək olmalıdır, böyüklər örnək olmalıdır. Burada həm də valideynlər örnək olmalı deyilmi? Valideynlər 45 valideyndə, onlar 300-400 nəfərlik kollektivdə çalışırlar və həm orada intiqa ilə məşğul olurlar, yox. Yəni, onlar öz münasibətlərindən bir nümunə ötürmək istəmirlərmi şagirdlərə? Amma eyni olmur, axı, bayaq müəllimin də dediyi kimi, hər ailədə hər valideyn savadlı deyil. Hər valideynin dünya görüşü digəri ilə eyni deyil. Ona görə də məncə məktəb psixoloqlarının üzərinə böyük iş düşür. Başqa problem dedik ki, valideynlər arasında intriq olur. Başqa hansı problemlər olur? Mən bunu görmüşəm. İyanələrin edilməsində hansı? Yox, yalan deməyəcəm. Belə bir şey görməmişəm, eşitməmişəm. Bəlkə də günümün çoxu işdə olduğundan, işdə keçdiyindən, yəni o söhbətlərə qarışmamışam. Məktəbdəki WhatsApp qrupları necə? Sizin narahat edilmi? WhatsApp qrupları bəli. İntriqalar orada mı olur? Yox, intriqalar realda olur. Nədir o WhatsApp qruplarının mənzərəsini bir bizim üçün açın? WhatsApp qrupları yorucudur, bezdiricidir. Sinif rəhbəri əgər nəsə göndərirsə, lazımi bir məlumat ötürürsə, ona sözüm yoxdur. Amma artıq məlumatlar olanda, əsasən də bu valideyn qruplarında olur. Yəni, artıq söz-söhbət olanda insan təbii ki, bezir, yorulur, eşitmək istəmir. Bu yazışmaların e-mail vasitəsi ilə yazılması sizcə problemlərin həllini aradan qaldıracaq? Məncə, ən azından insanların başı sakit olur. Amma digər problem olacaq ki... Bütün valideynlər e-mail vasitəsi ilə əlaqə saxlaya biləcəklər mi? Valideynlərimizin bizim, mən nəyi bilirəm dəqiq, böyük əksəriyyətinin meyli var, çünki sosial şəbəkə və müxtəlif platformalara qeydiyyatdan keçmək üçün meyil tələb olunur. Amma meylin nə olduğunu bilmir. İzlənməsi. Yəni, heç öz meyillərindən xəbərləri yoxdur. Necə tətbiq edir? Bəlkə övladları açılır. Təkcə bu valideynlərdə deyil, bir pandemiya şəraitində. Yəni, WhatsApp qrupları əslində... Məllimlərimiz belə e-mail ilə çevik işləməyində məhdudiyyətlər var idi. Bizim WhatsApp qrupları məncə o qədər böyük bəla deyil. Bələ onun işlənmə mexanizmindədir də. Əgər sinif rəhbəri məlumat ötürmək istəyirsə, bir tərəfli istifadə eləsin WhatsApp qrupunu, məlumatı ötürsün və digər valideyn ora müdaxilə edə bilməsin, hər bir valideyn də bundan məlumatlansın. Bizim yetər ki, problem həll eləməyə çalışırlar. Problem üretməyə çalışmaq düşünürəm ki, lazım deyil. Bir də məktəblərə sıxlıq. Məncə məktəblərə sıxlıq həqiqətən təhsilimizin böyük bir bəlasıdır. Amma bunun obyektiv səbəbləri var da. Obyektiv səbəb nədir? Məktəblərdə, yəni təhsil alan şagirdlərin böyük bir qisminin qeydiyyatda olduğu ərazi vahidi üzrə yaşamamasıdır. Yəni adam yəni ucarda, Ağcabədidə qeydiyyatdadır, amma gəlir Bakıda, Bakı ətrafı bir yerdə yaşayır. Təbii ki, onun təhsil hüququ var, heç kim onun təhsildən imtina edə bilməz. Adicə Təhsil Nazirliyində qeydiyyatdan keçmək istəyəndə müəyyən məktəblər var ki, orada müəyyən limitlər qoyur da. Yəni burada ən azı işıq pulunu ödədiyi çeki göstərməsi lazımdır deyə. Bəlli tələblər. Orada özü də problem yaradır valideynə. Amma sonuzda yəni valideyn istəyir ki, yaxın ətrafda biri olsun. Və yaxud da bu səfər valideyn uzaq məktəblərə, yaxşı məktəblərə övladını aparmaq istəyir, bu səfər tıxaclarla üzləşir. Əlavə yolumuzda bizim ciddi tıxaclar o səbəblərdən yaradır. Sinifdə şagird çıxlığının çoxluğu pedaqoji prosesdə çətinlik yaradır. Amma davranış problemlərinin səbəbi deyil.
Mən üzr istəyirəm. Bir neçə veriliş öncə biz studiyamızda bu barədə danışanda bir neçə mütəxəssis xüsusilə üzərində dayandı ki, sinifdə şagirdin sayının təhsilin keyfiyyətinə heç bir dəxli yoxdur. Çünki müəllimin peşəkarlığı burada rol oynayır. Müəllim 20 uşağı da, hətta 50 uşağı da idarə edə bilər. Bu yerdə tamaşaçımız yazır ki, biz sinifdə 42 şagird olmuşuq, keyfiyyətli də dərslərimiz olub. Digər bir tamaşaçımız da yazır ki, bizim sinifdə 90-cı illərdə 41 şagird olub və hamı da ali təhsil aldı. Müəllim də ki, sanki Allah idi. Müəllimi psixoloji tərəfdən düzəltmək lazımdır, deyə yazır tamaşaçımız. Baxın, biz şagirdlərin davranış pozuntusu olan şagirdlərlə işləyirik, məktəblərlə işləyirik və orada problemin kökündə bir daha deyirəm, ailə faktorudur. 95% davranış problemləri yaşadığımız şagirdlərin o probleminin kökündə ailə faktoru dayanır. Ona görə sinifdə şagird çoxluğu, yenə deyəm, o mütəxəssislər müəyyən mənada haqlıdırlar ki, şagird sayının çoxluğu, yəni səriştəli, peşəkar müəllim öhdəsindən gələ bilir, amma bizim arzumuz odur ki, çox olmasın, amma bunun dedik ki, bizdən asılı olmayan səbəbləri var. Amma davranış pozuntusunun, yəni davranış, ciddi davranış pozuntuları şagird sıxlığı ilə birbaşa əlaqəli deyil. Dolayısıyla əlaqəlidir, amma bugün təcrübə nəyi göstərir? Göstərir ki, 95% uşaqlar, yəni bizim birə-bir işlədiyimiz problemli uşaqlar, o problemlərin qaynağı ailədir. Tamaşaçımız yazır ki, təlimatlarda belə bir bənd var ki, şifahi yazılı və ya internet vasitəsilə məktəb və ya məktəb heyətinin üzvləri ilə bağlı ictimai şəkildə alçaldıcı və təhqir edici şərhlər eləmək olmaz. Əgər bu sənədin tətbiqi məktəblərə tapşırılacaqsa, onda müəllimlər, valideynlərin sosial şəbəkədə yazdığı statuslara da qarışacaqmı? Bu status deyil. Gəlin aydınlaşdıraq. Bu status deyil. Orada yazılan e-mail, WhatsApp-da göndərilən səs, məktəbə gələrək birbaşa üzbəz aparılan danışıqda etik davranışın qorunmasıdır. Yox, yazılıb ki, şifahi yazılı və internet vasitəsilə məktəb və ya məktəb heyətinin üzvləri ilə bağlı ictimai şəkildə alçaldıcı və təhqir edici şərhlər etmək olmaz. Yəni, bir valideynin müəllim haqqında, deyək ki, Facebookda hansısa bir təhqir edici ifadə yazması. Amma bu təlimatlara qədər də heç kəs heç kəs alçalda və təhqir edə bilməz. Yəni, demək ki, buna bir ehtiyac yaranıb ki, biz sosial şəbəkələrdə müşahidə edirik ki, olur belə problemlər və məlumatı dəqiqləşdirmədən bir kəs haqqında çox kəskin fikirlər səsləndirilir. Halbuki məlumat dəqiqləşdiriləndə elə deyil. Ona görə bir növ bu da valideynə izah olunmalıdır ki, sən öz məktəbinin müəllimi haqqında fikir bildirəndə bunu şagird oxuya bilir, bunu başqa müəllim yoldaşı oxuya bilir. Bu müəllimin nüfuzuna, ictimai nüfuzuna xələl gətirir. Etməməyin lazımdır. Və bu dolayısıyla sənin övladına təsir eləyəcək. Və bunu normal şəkildə izah edib, yəni izahat, marifləndirmə işin ən açar nöqtəsidir. Əlavəniz var idi sizin bununla bağlı? Bağlı deyildi. Bayaq demək, bəzi şəxslər sovet dövrü ilə bu dövrü müqayisə eləyir. Müəllim o dövrdə Allah idi və yaxud da tamaşaçılar bəli. Amma məsələ ondadır ki, mən düşünürəm ki, nə o dövrdə müəllim Allah idi, nə də bu dövrdə müəllim deyək ki, bəzən umub küsürlər ki, bizim nüfuzumuzu aşağı salırsınız. Problem bunda deyil. Sadəcə sovet dövründə şagirdlə, bugünkü şagird fərqlidir. Söhbət nədədir? Məsələ söz haqqındadır. O dövrün şagirdinin söz haqqı yox idi. O dövrdə ona görə də şagird susturulub sinifdə oturulan şəxs idi. Bugün isə bu Z nəsli deyil, valideyn də o Z nəslinin haqqını tələb eləyir və şagird özü də öz hüququnu bilir, haqqını bilir. Problem bəlkə də bu məsələdən qaynaqlanır ki, şagird bugün bəlkə də böyüklərdən daha çox haqq davası eləyir. Ona görə müəllim və haqlıdır. Fikirlərə görə. Bəli, əlbəttə ki, nəsillər nəzəriyyəsinə görə Z nəsli ən çox, belə deyim, ən tez təkamülə uğrayan nəsillərdən biri sayılır. Z nəslinin idarə olunması da biz, belə deyək, nə qədər peşəkar inkişafımızın müəllimlərin davamını izləsəkdir, amma Z nəslinin tədrisinin, təşkilinin nəzərə alınması çox önəmlidir. Hətta belə deyək, alfa nəsli də gəlir bildiyimiz kimi. Bəli, söz haqqı önəmlidir. Şagirdlər haqq, ədalət tələb edirlər siniflərdə ki, haqq, ədalət belə deyək, icra olunsun və sözlərini də deməyə bir növ belə deyək,
fikirlərini ifadə eləməkdə çox müstəqildirlər indiki şagirdlər, xüsusilə də Z nəsli. Mən amma bir məqama toxunmaq istəyirəm icazənizlə. Deməli, biz bayaq belə deyək, Elvi müəllimin toxunduğu valideyn, məktəb, şagird üç bucağını biz təcrübəmizə əsasən valideyn, məktəb, şagird çevrəsi adlandırırıq, dairəsi adlandırırıq. Biz düşünürük ki, üç bucaq kəskindir. Amma üç bucaqları, nöqtədirsə bu artıq riyazi cəhətin üç bucaq demək? Üç bucaqdır. Amma biz deyirik ki, üç bucağın belə deyək, kənarları kəskindir və münasibətləri kəskinləşdirir. Amma bu çevrə olsa, heç bir yerdə münasibətlər belə deyək, kəsişməyəcək və axarı ilə getmiş olacaq. Və bucaqları çevrəyə çevirəndən sonra hansısa problemlərin öhdəsindən gələ bilmisiniz? Mənim problemlərin öhdəsindən gələ bilmişik. Sözsüz ki, problemlər qaçılmazdır. Məktəb canlı mühitdir və bu canlı mühitdə istər belə deyək, şagirdlərdən, istər valideynlərdən də problemlər qaçılmazdır. Amma baxır bu problemlərə istər məktəb rəhbərliyin, istər müəllimlərin, istər sinif rəhbərliyin, həmçinin valideynlərin münasibəti və bu problemi aradan qaldırmaq yolların çözümləri belə deyək, çox önəmlidir. Biz, məsələn, ilin əvvəlində təcrübəmizi əsaslanaraq demək istəyirəm, ilin əvvəlində bayaq da qeyd oldu valideynlərin maarifləndirilməsi. İlin əvvəlində İbtidai siniflər, orta təhsil sinifləri ayrı olaraq seminarlar təşkil edirik. Görəcəyimiz işlər, gördüyümüz işlər il ərzində, tədris ili ərzində bizi nə gözləyir? Sözsüz ki, burada məktəb rəhbərliyi, psixoloqların, o dediyimiz kimi müəyyən məqamların valideynlərə çatdırılması, müəyyən yaş kateqoriyası ilə işlənməsi önəmlidir ki, bunu aparırıq. Valideyn iclasları, şəxsi görüşlər, məsələn, iclaslarda ümumi yox, fərdi şəkildə valideynlərlə danışılması da çox önəmlidir ki, məsələn, tutaq ki, sinif rəhbəri iclası təşkil edirsə, amma fən müəllimləri ilə övladının haqqında fikirləri fərdidə, şəxsidə almaq önəmlidir. WhatsApp qruplarına gəlincə, WhatsApp qrupları bizdə qadağan edilib. Ümumiyyətlə, sinif rəhbərlərinin, müəllimlərin WhatsApp qrupu işlədilmir. Bəli, belə deyək, sinif rəhbərləri əsasən belə deyək də məlumatların ötürülməsi üçün WhatsApp-dan istifadə edir, amma bunu fərdi şəkildə. Fərdi belə deyək göndərilir və bilirik ki, son zamanlar məktəblərin, elə dövlət məktəblərinin özündə elektron idarə etmə sisteminə qoşulublar ki, qoşulmaqda davam edirlər. Məsələn, məktəb idarə etmə sistemləri, elektron idarə etmə sistemləri ilə də məhz maillardan yazılışması və yaxud məlumatların toparlanması da çox önəmlidir. Sona doğru hər birinizin fikrini öyrənmək istəyirik ki, çərçivə sənədinin hansı əlavə və dəyişikliyə ehtiyacı var desək, konkret nələrin üzərində dayanarıq və icra mexanizmi ilə bağlı təkliflərinizi. Buyurun, Elvi müəllim, sizdən başlayaq. Məncə, ümumi çərçivə sənədi ilkin olaraq çox yaxşıdır. Amma təbii ki, heç bir sənəd hər zaman sabit qalacaq deyə bir şey yoxdur. Tələblərdən irəli gələrək o çərçivə sənədi müəyyən dəyişikliklər onsuz da səbəb olacaq və düşünürəm ki, onu indidən müəyyənləşdirmək, bu nə qədər uğurludur, nə qədər uğursuzdur demək biraz çox tezdir. Əsasən, təhsil sahəsindən proqnozlar özün çox az halda doğrulda bilir. Adətən, bəlli bir müddət keçəndən sonra biz görürük ki, onun işləkliyi, funksionallığı və nə qədər həqiqətən tələblərə cavab verə bilməsinə görə adlandırıq ya uğurludur, ya uğursuzdur. Amma ilkin təyinatına görə düşünürəm, kifayət qədər yaxşıdır, qalır sadəcə icrası, icra mexanizmi və nəzarət mexanizmi. Əgər düzgün gedərsə, hər kəs öz vətəndaş mövqeyini və ictimai mövqeyini nəzərə alıb, özünə irə gələn məsələlərə doğru yanaşıb icra eləyərsə, məncə sıxıntı da olmaz, yaxşı olar. Mən istərdim valideyn Fatma xanımdan da bu məsələyə münasibət öyrənək. Mən də qoşuluram müəllimin fikirlərinə, icra olunsa, yaxşı olar. Buyurun. İcra və nəzarət önəmlidir hər bir işdə olduğu kimi. Yenə də deyirik, sənəd çərçivə sənədidir. Hər bir məktəbin, bayaq ilkin müəllimdə, Kön xanımda qeyd elədiyi kimi, mühitinə, formasına, infrastrukturuna uyğun olaraq əlavə və çıxarışlar məncə olmalıdır ki, bu da icrası zamanı bəlli olacaq. Rüfət müəllim, siz gənc müəllimlərlə sıx təmasdasınız, onlarla işləyirsiniz. İstərdik onların məsələyə münasibətində, eyni zamanda son yekun olaraq onlar hansı əlavə və dəyişikliyə ehtiyac duyurlar? Gənc müəllimlərlə biz müzakirə edəndə onların belə bir əsas belə deyək, istədikləri bir meyar var ki, əməkdaşlığın üslubu
və ideya bankı olaraq hansı növdə olmalıdır, onlar qeyd olunsun ki, onlarda bir ideya formalaşsın ki, bir sinif rəhbəri olaraq, bir müəllim olaraq hansı formatda əməkdaşlıq, sənəd çərçivə olaraq ümumi əməkdaşlığın müsbət formatda istiqamətdə inkişafını deyir. Müəllimlər isə tələb edir ki, bizdən ora bir punkt əlavə olunsa ki, hansı formatda əməkdaşlıq, ha, bu ideya bankı olaraq qoyulsa, daha rahat olar onlar üçün. Və düşünürəm ki, elə mənim də əlavəm olar ki, ideya bankı əlavə olan sonraki əməkdaşlığın üslubu bu çərçivəni daha aydınlaşdırır. Elm və Təhsil Nazirliyi bu təkliflərlə bağlı açıqdır. Təklifləri qəbul edir, göndərmişsiniz. Biz göndəririk. Bəli, təşkilat olaraq hər iki sənədlə bağlı təkliflərimiz hazırdır. Biz onları həmin göndərmişik və birbaşa da bu prosesin içərisindəyik və sabah da biz 144 nömrəli məktəbdə elə birinci sənədin şagirdlərlə müzakirəsini aparacaq ki, şagirdlər bu mərkəzdə olmalıdır. Onlar üçün hazırlanan qaydalara onların fikirləri necədir? Onlarla bərabər bu müzakirəsində aparacaq. Könül xanım, mən deyilə Rüfət müəllimin dediklərini düşünürdüm. Fikirləşirdim ki, zamanla yəqin ki, dəqiqləşdirmələr olacaq və bununla da çərçivə sənədi hamı üçün daha aydın olacaq. Başqa bir əlavə və dəyişiklik fikirləşirsiniz ki, hələ ki lüzum yox. Hazırda görə bilmirəm. Ancaq zaman-zaman yəqin ki, təkmilləşməyə ehtiyac olacaqdır. Yəqin ki. Siz necə düşünürsünüz? Ümumiyyətlə, təhsil prosesinin iştirakçılarının davranışını tənzimləyən bir qaydanın olması, olmamasından daha faydalıdır. Keyfiyyəti necə olur olsun? Və bu, bayaq da qeyd etdiyimiz kimi, hələ müzakirə mərhələsindədir. Və artıq bugün bu verilişdən öncə biz artıq üçüncü dəfə onun müzakirəsi gedirdi və təklifləri, qeyri hökumət təşkilatları, biz o gündə müzakirədəydik, təklifləri alınır. Çoxdur mu təkliflər? Maraqlı təkliflər var və bunun hamısını yazılı şəkildə göndərilir Elm Təhsil Nazirliyinə və sənəd yekun təsdiqi olunmadan öncə bunlar mütləq yadınızda qəbul qalan olunan, hər hansı bir həmin o təkliflərdən hansı birini çəkilmişsiniz? Məsələn, təkliflərdən biri oldu ki, orada şagirdin psixoloqun yanına göndərilməsi cəza kimi yox. Çünki psixoloqun yanına getməyə cəza kimi qəbul olunmasın uşaqlar tərəfindən. Hazırda elədir mi vəziyyət? Yox, sənəddə məsələn inzibati tədbir kimi psixoloqun yanına göndərilmə var. O təkliflərdən biri oldu ki, məsələn, onu inzibati tədbir kimi qələmə verməyə, çünki insanlarda belə bir qəbul olunur ki, psixoloqun yanına getmək pis bir şeydir, pis bir haldır. Mümkün qədər cəza metodunu azaltmaq. Cəza, ümumiyyətlə, cəza anlayışını çıxarmaq. Bəli. Baxın, İlkin müəllim, sualı verərkən mən onu nəzərdə tuturum ki, bugün təlimatdan öncə şagirdin psixoloqla söhbəti cəza mı kimi qəbul olunur? Rəsmi olaraq yox. Sadəcə bizim cəmiyyət olaraq belə qəbul eləmişik ki, psixologa gedirsə demək bir problemi var. Halbuki, yəni biz istənilən adam psixologa müraciət eləyə bilər. Qaydalarda da mövcud təkliflər kimi qalarsa, cəza kimi qəbul oluna bilər. Bu təklif deyəndə bunu bir növ həm mütəxəssislərlə də danışmaq lazımdır. Bir nəfərin verəcəyi bir fikir deyil. Amma ümumən təkliflərə Elm Təhsil Nazirliyi açıqdır və hər kəs göndərə bilər ki, prosesdə davam edir hazır. Könül xanımın əlavəsi var, mən buyurun. Düşünürəm ki, o çərçivə sənədi birbaşa şagirdə ünvanlanmayıb, çərçivə sənədindən çıxarışlar eləyib, həmin hissələrlə şagirdlər tanış ediləcək. O baxımdan çərçivə sənədində bəli, o psixoloqa yönləndirmə məhz elə inzibati bir tədbir kimi də qəbul olunandır. Amma biz şagirdə deməyəcək ki, sən məhz bu məqsədlə, cəzalısan deyə psixoloqla ünsiyyətə girirsən. Yəni, məsələ də məhz buradadır ki, məktəb direktoru bu sənədlə şagirdi necə tanış eləyəcək? Yenə gəlir icra mexanizminə. Bəli, o oturub o sənədi analiz eləyən deyil axı şagird. Onun səviyyəsində deyil o. Bu təqdimat çox önəmlidir. Əgər qarşı tərəf desək, məsələn, direktor desək ki, şagirdə və yaxud da sinif rəhbər, sənin filan problemi var, sənin psixologun yanına göndərir. O zaman artıq cəza kimi anlaşılacaq. Demək ki, bu sənədin, təlimatın doğru marifləndirmə, doğru şəkildə marifləndirmə və həyata keçirilməsi açar məqamdır. Qaydalar nə olur olsun, onun tətbiqi, öyrədilməsi və öyrənilməsi onun effektliyinə təsir eləyir. Biz ümid eləyirik ki, hər iki sənədlə bağlı tətbiqində heç bir problem yaşanmayacaq və biz yenə müzakirə edəcəyik. Yeni həftədə görüşəcəyik. Hələlik. Sağ olun.